Səni axtarıram verilişinin xüsusi sponsoru Medera Hospital. Sponsorları: Uzman uroloq Bəxtiyar Hüseynov, nevropatoloq Jalya Qarayeva, Doktor Bəhruz Səlimov, Slippers uşaq bezi, Zob həkimi Xəqani Həsənov, Gəncə İstanbul Genetics Klinikası, Mollers, Mustella, Vəfa Klinik Dermatologiya və Estetik Mərkəz və Aytən Sonsuzluq Mərkəzidir. Səni axtarıram başlayır. Anası tərəfindən zəncirlənən 12 yaşlı uşaq. Olmaz, qardaş, çəkməyim. Səni axtarıram, dəhşətli faktın üstünü açdı. Hədə, azalım, başınıza dönüm, başara bilmirəm. Şok. Onun yanında dayanmayın, sizə hücum deyirəm. Birazdan səni axtarıram da. İki ildən sonra Məryəm atası ilə üz-üzə. Qızınla neçə müddətdir danışmırsan? İki. O insanın bu verilişdə yeri yox. 30 günlük körpənin taleyi necə olacaq? İstəmirəm, DNT analizi istəmirəm, xahiş edirəm. Ayrıca yoruldum mən. Aşkada çıxsın, uşağına yer dur. Birazdan səni axtarıram da. Xoş gördüyünüz tamaşaçılar, hər kəsi salamlayıram. Ay, ay, nə gözəl. Salamlayıram hər birinizi və mən anonslara baxdım, mənə ən çox təsir eləyən öz övladını zəncirləyən qadın, o qadın. Mənim üçün nə olursa olsun bir ana, bilmirəm, heç kəsin yerinə danışmayacağım, çünki yaşamadan heç nəyi mühakimə etmək olmaz, amma yəni nə olursa olsun. Düzgün hesab etmədi. Xoş gördük hər kəsi və qonaqlarımı təqdim edin. Bugün efir çox gərgin keçəcək deyəsən. Nömrə 1 Psixologiya Mərkəzinin tanınmış psixologu Günel Aloğlu studiyamızdadır. Medera Hospitalının neyrocərrahı, profesor, tibb elmləri doktoru Əli Osman Qədimbəyli studiyamızdadır. Bizim dəyərlimiz Jalya Qarayevanın psixonevroloji mərkəzinin rəhbəri və tanınmış nevroloqumuz Jalya xanım Qarayeva studiyamızdadır. Bir az sonra bizim iki qonağımız da bizimlə birlikdə olacaq. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Ramil Qocayev, o cümlədən bizim dəyərlimiz Elmir Əkbər studiyamızda olacaq. Bir daha hər kəsə xoş gəldiniz və ekran qarşısına gələnləri də buradan elə salamlayıram. Gözünüz səni axtarıram da olsun. Niyə? Çünki bugün çox maraqlı bir efir izləyəcəksiniz. Anonsumuzu izləyirik. Anası tərəfindən zəncirlənən 12 yaşlı uşaq. Olmaz, qardaş, çəkməyim. Səni axtarıram, dəhşətli faktın üstünü açdı. Hədə, azalım, başınıza dönüm, başara bilmirəm. Şok. Onun yanında dayanmayın, sizə hücum deyirəm. Birazdan səni axtarıram da. Bizim vəkilimiz də gəldi. Nə olur? Qaça-qaçla gəlib bizim vəkil. Necə bir təngə nəfəs. Ramil Qocayev artıq bizimlədir. Nə oldu? Təəssüflər olsun. Necə? Təəssüflər olsun ki, o ana o evladı bağlayır. Mən deyərdim ki, Məryəm kimi olan analar da onu evladına bax elə bir hərək. Evladını zəncirləyən qadından danışırsan. Bəli, bəli, evladını zəncirləmək. Yəni, ata, ana, evlada, ya evlad, ata, ana elə bir hərəkətlərin heç birini eləməməlidir. Çünki onun evladıdır. Ən azından 9 ay bətilində gəzdirdi də onu. Ən azından belə. Razıyam. Razısınız mı? Mən də razıyam. Nə olursa olsun, bu olmamalıdır. Və bir az sonra o süjeti izləyəcəksiniz. Yox, elə süjeti indi izləyək. İzləyək. Thank you.
Salam, hoş gördük. Aldığımız bir məlumata görə Şəhriyar adlı bir xəstəlikdən əziyyət çəkən övladınız var. Bəli, sizə kim yönləndirib bura? Yo, yo, olmaz əkədə, çəkməyin, olmaz, olmaz. Bizim özüm baxıram. Yo, özüm baxıram, olmaz. Olmaz, kardeş, çəkməyin, yo, yo, aral, olmaz, olmaz. Biz onu görək. Allah neyiniyim, qatır, gedir, başıma oynatır, gedir, bıraxıram, gedir, mərdimazarı işlər görür. Mən döyür, vallahi saçım yolur, məni çürütmə çəkir. Hanım, siz övladınızı bu vəziyyətdə neçə müddətdən tutsaqdınız? 4 ildir. 4 ildir zəncirlənmişdir? Bəli, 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 mən başım oynayacaq. Yəni, nədir problemi, dərdi nədir oğlunuzun? Hərə aparmışam, imkanım çatmayıb, başımdan da deyir nə. Neçə yaşı var Şəhriyar? 12 yaşı var. Sizin doğma oğlunuzdur? Bəli, bəli, doğma balam. Siz bir ana kimi öz övladınızı necə zəncirləyə bilirsiniz? Əgər saxla, saxlayansa gəl vaxt, hər gün necə mən ağarım, ay qardaş, nə edeyim, gündə bir hadisə törədir. Onun yanında dayanmayın, sizə hücum eləyə bilər, valla, adama hücum eləyir. Belə də yaşaq sahibi olsun o anda. Yəni, devlətimizin hər bir şəraiti var, deyə aparıb harasa deyək belə xəstəxanaya yerləşdirə bilər onu. Valla. Buyurun, buyurun. Mikrofon yoxdur. Deməli... Həmən başlayırıq mühakimə eləməyə. Yəni, birinci növbədə təbii ki, bir ananın öz evladını zəncirə bağlamaq doğru deyil. Amma bu evladı da təbii ki, nəzarəsiz saxlamaq da təhlükədir. Cinayət törədə bilər. Anaya əl atır, qonşuda xəsarət yetirə bilər, cinayət törədə bilər. Bu halda təbii ki, məsləhətdir ki, bu tipli uşaqlar dövlətin yaratdığı psixiatrik xəstəxanalar var. Müraciət olunmalıdır, nəzarətdə qalmalıdır bu uşaqlar. Ana əgər baxa bilmirsə, bu evlad sağalana qədər dövlət himayəsində olmalıdır və bugün üçün bu şəraitimiz var bizim. Bəli, olmalıdır. Doğrudur, razıyam sizinlə. Mən eşidə bilmədim. O uşağın birinci nə xəstəliyi var? Hələ o deyirik onu. Onunla bağlı hər hansı bir rəsmi sənəd... Davranışlardan görmək. Yox, davranış öz yerində. Bəli. İndi mən həkim deyiləm. Ola bilsin ki, ruhi xəstəliyi yoxdur. Başqa bir xəstəlikdir, ona bənzəyirəm. Bunu həkimlər daha yaxşı bilər. Başından da dedim. Sadəcə olaraq iki məqama burada toxunmaq lazımdır. Ananın hərəkəti. Qəbul olunandı mı? İkinci məsələ. Övladın, o uşağın... Sözsüz ki, 12 yaş dedi, o yetkinlik yaşına çatmayan şəxsdir. Azərbaycan Respublikasının qanunvericiliyinə görə 13 yaşına qədər olan şəxslər cinayət törətdikdə cinayət məsuliyyətinə cəlb edilmirlər. Bəzi cinayətlər 14 yaşından, bəzi cinayətlər 14 yaşından məsuliyyətə səbəb olur. Sözsüz ki, bu təhlükə ola bilər halda. Amma ananın bu hərəkət özü cinayətdir. Fakt, insanı, indi şəxs yəqin ki, Azərbaycan Respublikasının vətəndaşıdır, fərqi yoxdur. İnsanı bu adam qanunsuz olaraq azadlıqdan məhrum etmək eləyib, ya əlini qolunu, bu insanlığa qarşı törədilən bir əməldir. Hətta, üzr istəyəm, artıq bu görüntülərdən sonra ana barəsində, kütləvi informasiya vasitələrində gedən məlumata görə ana barəsində tədbirlər görülməlidir. Amma hər bir halda o tədbirlərlə paralel olaraq uşağın hansı xəstəliyi olması ortaya qoyulmalıdır. Amma məsələn, elə ana var ki, Məryəm kimi gətirib uşağını atır bura ki, və ya atır bir kişinin himayəsinə ki, al mənim uşağıma sahib çıxıb. O başqa bir mənəvi tərəfidir. Bu tərəfdən də gəlin nəzərə alaq ki, Ramil bəy, sizin dedikləriniz o heç. O qanuni tərəfdə, hüquqi istiqamətlərin dediniz. Amma bu ana bəlkə də övladından ayrı düşməmək üçün özü də bilmədən bu belə dək səhvi yanlışlığı edir. O yanlışlıqla da bu tərəfdən, o hüquqi tərəfindən də yanlış, insanlıq tərəfindən də yanlış. Əslində, uşağına heç bir xeyir etmir, uşağına heç bir belə dək... Əksinə, xəstəliyi bəlkə də varsa da artırır. Biraz da artırır, düşünə bilir. Zəncirlənmə onun psixoloji durumunu təminləşdirir. Uşağa yaxşılıq edirmiş, ana özünü uşağı qoruyurmuş, qayğı göstərmiş kimi bir addım atır.
Ama ananın özünde sinir psikoloji problemleri var. Yani. Ananın özü de muayene olunmalıdır. Ve düşünürüm ki, devletimizde yeteri kadar yani her şeyimiz, her şey kaydasındadır bu uşağı. Yani devletimiz öz üzerine götürüp muayene eləməsi. Ne olursa olsun koymalıdır. Yani ne sen de ana biraz sonra her şərait var yani devletimizde. Bəli. Ana evde saklamaqdansa müraciət eləyərdim müəyyən qurumlara. O zaman mesela daha düzgün, doğru düzgün olardı. Belki de eləyib müəyyən bir məsələlərdə problemi aydınlaşdıracağıq. Var. Aydınlaşdıracağıq. Biraz sonra ana studiyamızda olacaq. Əziz tamaşaçılar, həqiqətən də mənim üçün maraqlıdır o ananın açıqlaması. Ve sən axtarıram fərq. Her zaman olduğu kimi yenə də sən axtarıram fərqi olmalıdır. Olmalıdır. O yüzden de gəlin gözləyək. Gözləyək və bu arada axtarışlarımız var. Moskvada bizim deməli oktyabr ayının 29-unda itkin düşən bir deməli Şəkidən özdə Şahin. Mümkünsə o ekrana gəlsin Elmanın şəkli. Səlimov, ha, üzr istəyirəm. Yox. Elmanın şəkli gəlsin ekrana. Mən qeyd edeyim ki, oktyabr ayının 29-unda Şəfiyev Elman Məmməd Seyidoğlu Moskvada işə getmək adıyla evdən çıxıb və geri dönməyibdir. Bütün Rusiyada bizi izləyənlər, xahiş edirəm, Elmanı tanıyanlar, xüsusilə də Moskvada yaşayanlar bizimlə əlaqə saxlayın. Şəfiyev Elman Məmməd Seyidoğlu. Digər axtarışlarımız gəlsin ekrana. Bu sonuçta bir axtarış proqramıdır. Ona görə diqqətlə burada ikili ekranlarda mən rejissordan da xahiş edirəm. Tez-tez bunlar geçsin və yaxın planlarda verin ki, insanlar tanısınlar, bilsinlər. Güc Lyudmila Vladimirovna axtarılır. 40 ildən sonra Livandan axtarılır. Mən o məktubu oxumuşdum. Bir ərəb vətəndaşıyla, daha doğrusu Livan vətəndaşıyla ərəblə evlənir, gedir. Ora getdikdən sonra 40 il əvvəl Lyudmilanın bax bu qucağındakı oğlu onun əlindən alınaraq Azərbaycana deportasiya edilir. 40 ildən sonra Livandan oğlu bizə yazıb anasını axtarır. Güc Lyudmila Vladimirovna tanıyan, bilən varsa bizimlə əlaqə saxlasınlar və davam edək, davam edək. Digər axtarışlarımız var. Yanika Olxovun axtarılır. 2020-ci ilin fevral ayında Azərbaycana gəlib və itkin düşübdü. Yoxdur. Sadıqova Firuzə İslam qızı axtarılır. Türkiyədə axtarışımız gedir. İlkin nəticələrimiz də var. Türkiyədən bizi izləyənlər və Sadıqova Firuzəni Gəncədən tanıyanlar, yəqin ki, Humayı xatırladınız. Bəzi məlumatlar var, amma sizin də köməyinizə ehtiyaclarımız var, ehtiyacımız var. Davam edək, davam edək. Allahverdiyev Etibar Zülfüqarovla axtarılır. 1992-ci ildə Rusiyanın Tula şəhərinə gedib və xəbər yoxdur. Bu şəxslərlə bağlı xəbəri olanlar bizimlə əlaqə saxlasınlar. Davam edək. Biraz sürətlə Əliyev Şəmkir, Baladadaşoğlu axtarılır. Sverdlovski vilayətində itkin düşüb. Hüseynova Gülnarə Yaqub qız axtarılır. Davam edək, davam edək. Mirzəyev Zakir Talıboğlu axtarılır. Mustafayev Vidadi Zərgəroğlu axtarılır. Biz digər axtarışlarımızı versək, çox sevinərəm. Çünki lazımdır bunlar. Umayev Ramin Yavəroğlu axtarılır. Həsənli Çinarə Cəlal qızı axtarılır. Əskərov İlqar İdrisoğlu axtarılır. Əliyev Ramiz Cəbrailoğlu axtarılır. Budakov Famil Orucoğlu axtarılır. Məmmədov Elşən Rövşənoğlu axtarılır. Və tamaşaçıların içərisində yaxınlarını axtaranlar varmı? Kim axtarırsan, anacan? Varmı mikrofon yanınızda? Verin anaya. Qardaşımı axtarırım. Harada axırırsan qardaşını? İvanov şəhərində, Moskvanın. İvanov şəhərində. Bəli. Adın, soyadın deyin. Məmmədov Əşrəf Əlioğlu. Məmmədov Əşrəf, Şahin şəkli varsa verək ekrana. Və anamız danışarkən ikili ekranlarda da lütfən şəkillər geçsin. Axtarış şəkilləri gedərsə çox sevinərəm. Aha, Məmmədov. Əşrəf Əlioğlu. Məmmədov Əşrəf Əlioğlu. Necə olubdu ki, gedibdi? Orayı iş adı ilə gedib. İkili ekranlarda axtarış şəkillərimiz geçsin. Aha. İş adı ilə gedib, işə gedib ora. Neçənci ildə? Onlar 86-cı ildə. 1986-cı ildə. Şəkil vermisinizmi bizə?
Yox, yox şəkil məndədir, çəkiliş olur. Şəkili göndər, gəlsin, ver, şəkilini verək. Şahin indi bizim əməkdaşlarımıza verəcək. Həmən şəkili də biz axtarışda olan şəxslərin deməli siyahısında geçsin. Yeni bir digər, siz kim axtarırdınız? Heç kəsin. Zarafat eləyirəm. Çünki mənə şikayət elədi. Sizə söz verən kimi dedi, xoş gedəm xanım, bildim ki mənə yaxşı söz deməyəcək. Ya zarafat eləyirəm. Nəyiniyim? Bəs bu gərginlikdən ancaq belə gülməklə, zarafatla. De görüm, kim axtarırsan, harda axtarırsan? Türkiyədə, deyirsən də. Mikrofonu yaxın tut. Bibim uşaqlarını. Bibiniz uşaqlarını axtarırsınız. Bibiniz uşaqlarının adı, soyadı, neçənci? Bibimin adı Tükazdır. Hə. Hər yoldaşı Kürtdür. Yoldaşının adı Serbirodur. Aha. Böyük oğlunun adı Məhəmməddir. Məhəmməddir. Bəli. Aha. Onlar qalanı tanımır. Neçənci ildə? Diyarbəkirdə qalırlar. Diyarbəkirdə. Bəli. Bizim bilirsiniz 30-cu ildə gedənlər. 1930-cu illərdən. Aydındır. Mikrofonu verək ora. Tamaşaçıların içərisində varmı yaxınlarını axtaran? Var. Mənim gözəl Tər xanımın anası. Gəl bura. Gəl. Gəl. Bu ana böyük bir əzab çəkdi əziz tamaşaçılar. Xatırlayır sən axtarramın izləyiciləri ki, Tərxan axtarılarkən nə qədər gözyaşı tökdü bu qara geyimli qadın. Ramiz Rövşənin şeiri yadıma düşdü. Hə, Ramil mən siz də mənlə bərabər şeir sevənsiniz. Valla, analar, ana belə olar, Ana belə olar, balası üçün. Bu qadın zəhmətlə ailə saxlayır. Və bu qadın işdən imtina etdi, gəldi, oturdu, sən axtarıram da, balasının axtarışı ilə bağlı. Yəqin xatırlayır tamaşaçılar. Varmı Şahin xatırlatmamız ekran qarşısında əyləşən? Tamaşaçılar bilsin, söhbət kimdən gedir, Tərxan kim idi və neçənci ildə sən axtarıram, axtarırdı. İzləyək sujeti xatırlatmanı. Əhmədova Əsmər, axtarıram oğlum Əliyarov Tərxan Rüstəm oğlu. Kürdəmirdə Tərxanla ikimiz yaşayırdıq. O da işləyirdi vayənidə, mən də işləyirdim vayənidə. Tərxan qapalı bir adam idi da. Onun dilini, sirrini bilmirdi, heç kim bilmirdi. Qonşuda bir dənə Rafael adında uşaq var idi, o ilə dostluq eləyirdi da. Yəni mağazinəzədə o ilə gedib gəlirdi. Sentyabrın 22-si idi, mən İsmeynə getdim. Tərxan qaldı evdə. Zəngləşdik ki, oğlum, haradasan, evdəyəm, hə, başı ödənim, çürəyi uzadı, ye, heç ərəzada çıxma, haba, mən narahat olmuyum. O da dedim, mama, baş üstə. Sonra arxiyyən oldum, ücə evdədir. Təzdən ücə mən gəldim evə, gördüm ki, Tərxan yoxdur evdə. Balkon ışığı yanılırdı, elə Vietnam qayla çıxıb ev paltarı ilə. Həmin gündən Tərxana heç bir məlumat yoxdur. Sentyabrın 22-si Əliyarov Tərxan Rüstəm oğlu evdən saat 11-də çıxır və gecə 11-də və bugünə qədər xəbər yoxdur. Daha öncə çıxıb gedib belə bir şeylər olub? Yox, birinci dəfədir. İşləyirdimi bir yerdə? Bəli. Harada işləyirdi? Hərbidə. Hərbidə işləyirdi. Yaxşı, bu, o iş yerinə də getməyir. Yox, o... Pusqadad da, mənzuniyyətdə. Aman qurban olsun, boyuna nə olar? Gəl Azar Nürəyimə, bütün Kürdəmirlər sən gözdür, Tərxan. Azar Nürəyimə şey gözüm görmür da mənim. Mənim biz vəzədə sağma ağlım, gəl. Nə deyəsən? Nə deyəsən? Qardaşların yolunda vədəd olub, ay bala. Səni necə böyütmüşəm, ay bala. Gəlib getməkdən yorulmuşam şeyimə. Belim ücə biçilib ay oğla. Yazınız gəlsin mənə. Thank you.
Xidam xanım. Bu hadisəni gözləmirdim. Öz dostu ona qatil çıxdı. 3 aydır o mənə zülüm verdi, o qonşum. Andaca... Çox əziyyət çəkdi Tərxanın anası, çox əziyyət çəkdi. Böyük bir, belə deyək, mənim üçün ən ağır bir xəbər oldu ki, bir anaya deyəm ki, sənin oğlun ölüb. Çox çətin idi. Bəli. Mənim üçün çox çətin idi. Bunları qaldırar. Və bu ölüm xəbərini biz verdik. Amma həmən vaxt istintak gedirdi deyə biz digər məlumatları vermədik. Ancaq bu ana da bilirdi ki, mən ona bircə söz demişdim. Doğru çıxdı mı xanım? Bu araşdırma zamanı dostu məsələsi. Nəticə, mən çünki o zənglə çıxmışdı o evdən. Bilmirəm, mən işdə olmuşam. Yəni, mən o xəbərləri heç kim demədi indiyə qədər. Yenə də özünü öldürən... Bizim axtarışdan sonra baş verənləri danışın, anacan. Nələr oldu? Tərxanı kim öldürübdü? Rafail. Danış. Dostu Rafail gəlib bunu aparıb, istintak gedir də yenə də, amma hələ nəticə verməyiblər bizə. Yəni, dəfin eləməmişik hələ, yenə gedir hələ. Bunu gəlib ki, evdən çağırıb, aparıb, qucaqlaşa-qucaqlaşa gediblər. Uzaq bir yerdə arxadan vurub. Vurub, elə bilib ki, ürəyinə deyib, ölüb də yaraşmır, ey mənim balam o. Özür istəyirəm hamısa. Bu məlumatı kim verdi sizə? Bakıda. Dövlət daxil. Verdilər də. Sizin vəkiliniz varmı? Yox, vəkilimiz elə yoxdur. Amma onlar ağır cinayətlər verdi bizə o məlumat. Hal-hazırda gedirmi? Gedir, hə, gedir. Bu təsdiqlənibdimi ki? Hə, özü sübut göstərdi da. Özü etiraf edir. Hə. Ondan sonra bizə dedilər onu. Yenə də hələ, yenə də qalacı idi. Hə. O da dedi ki... Niyə, onu heç olmasa deyib mi, niyə öldürmüşəm? Yox, hələ onu heç nə deməyiblər bizə. Amma belə şayələr yayılır ki... Yox, şayələrə yox. Əsas odur deyiblər. Yox, onlar deməyiblər. Mən əgər bu gedirsə, istintak gedirsə, onda gəl birazca biz bunu gözləyək. Siz oturun, gözləyin. İstintak gedirsə, hələlik bu qədər məlumat kifayətdir. Bu qədər məlumat kifayətdir ki, bu təsdiqlənib sizə də deyiblər. Amma istintak bitəndən sonra biz təkrar bu mövzuya qayıdacaq. Yəni, daxil işlər daha lazımsın. Yox, bilirəm. Ağır cinayətlərdə deyirsiniz, məhkəmə gedir. Gedir, hə. Məhkəmədə də artıq iş. Məhkəmə gedir. Məhkəmə bitdikdən sonra təkrar bu məsələyə mən dönəcəyəm. İcazə verirsinizmi? Çünki hüquqi şeylər var. Yəni, mən ən az mən bunu versəm də... Mən bunu verə bilərəm, amma ən azı Bakı Dövlət Universitetinin hüquq fakültəsinə bir belə deyək, saygı. Çünki ən azı mən hüquqşünasam, bizə hüquq mühafizə orqanlarından da baxırlar, hüquq, belə deyək, hüquqşünaslarımız da baxır. Ona görə gəl bu məsələni mən burada belə saxlayım. 30 illik dostu tərəfindən öldürüldüyü ilə bağlı sizə məlumat verdi. O tapılmışdı. Amma biz onun ölüm xəbərini sən axtaramın studiyasında vermişdik.
Ama istintak getdiyine göre ve dostu tarafından çağrılması haberler, hamısını izlemişsiniz sen aktarımda. İndi məlum olub 30 illik dostu. 30 illik dostunu siz tanıyırdınız. Mikrofon. Çəpər çəpər ki, Xoşgəlim xanım. Balkon belə balkonumuza baxır. O dərəcədə... O harada işləyirdi? O heç harada. Əvvəl işləyib hərbədə. Amma dostuydular da. Gələndə mütləq görüşürdülər, bərabər. Əlbəttə ki, evdə beşər olurdu. O izdə o danışırdı, bu izdə danışırdı. Yəni deyirəm, bəlkə pulzat söhbət olub da ona görə. Yəni ki, şayələr eşitmişəm ki, mən, yəni bizə dövlət deməyib, hələ bizə heç nə deməyiblər. Amma sadəcə olaraq deyiblər ki, özü də təsdiq edib ki, mən eləmişəm. Yox, gəlin deyə qoyaq kənara bunları, sizə bunları burada qapadıram. Hələlik istintak bitsin, bitəndən sonra tamaşaçılara mən məlumat verəcəyəm. Yəni... Ona görə sən də səbirli ol, anacan. Sən həmişə gözdə sən axtarıram. Niyə? Çünki sən axtarıram istintaqın bitəndən sonra sənə doğru məlumatı verəcək. Şayələrə çox inanma. Şayələrə çox inanma. Səbirlə gözdə. Yox. Aydındır. Yox, yox, biz onu bir dəqiqə, hələ istintaq gedirik. İstintaq gedirik. Qərarı qəbul olunmuyor və o qərar qüvvəyə minməyibsə, heç sizin də ixtiyarınız yoxdur, bizim də ixtiyarımız yoxdur ki, o məlumatları biz açıqlayaq. Çünki o həm sizin işiniz üçün problem olar, həm hüquq mühafizə, həm məhkəmə üçün. Yekunlaşar, qərar qəbul olunar, o xüsusatlar qərarda göstəriləndə açıqlana bilər. Ondan sonra mən sizə söz verirəm ki, indi burada bunu bağlayın, rahat olun, ürəyiniz biraz sakit olsun. O açıqlananda mən onu burada tamaşaçıya açıqlayacağım. Qoy, hər kəs sən axtarıram, izləyənlər bilsin. Qərara düşəcək, qərardan bəlum olacaq. Allah sənə kömək olsun. Ay zəhmət keşana, valla, mən dəhşət içərisindəyəm. Bir-birinizi qoruyun, bir-birinizi sevin, bir-birinizin əlindən tutun. Valla, bu dünyada ancaq yaxşılıq qalır, ancaq, bax... Baxıram, görürəm, biz bilirsiniz, Afrikada böyük bir aksiyaya start verdik və təşəkkür edirəm ilgi göstərən tamaşaçılarımıza. Dünyanın dörd bir yanından bunu dəstəkləyənlər də var. Amma bir də görürsən ki, bəziləri də yazır ki, ay, Xoşgədəm xanım, bəs niyə burada da? Əzim, bə burada elədiklərim kimin üçündür? Bəs bu 12 ildə mən sizin üçün minlərlə xəstə əməliyyatları, evlər, nə bilim, axtarışları... Və bunları eləyən kimdir? Mənəm də. Mən bu qədər eləyib və sonra da çıxıram dünyanın o biri başına gedirəm. Bax, bu uşaqlara yardım edirəmsə, suyu olmayan bir insana və burada bir də tək proje mənim deyil, Türkiyə və Azərbaycan birgə bir projedə siz buna sevinməlisiniz. Ucqar dünyanın başqa bir yerində, başqa bir, belə deyək, məkanda bir Qarabağ köyü, bir bulaqlar açılacaq. Elə onun digər anlamını deyirəm, ey sizə. O anlamın ki, o bulaqların hər birinin üzərinə bir şəhidimizin adı yazılacaqdır. O insanlar, suya həsrət olan o insanlar, o suyu içdikcə nə qədər Allaha xoş gedəcəkdir, deyil mi, Əli Osman bəy? Onun üçün edirik, edəcəyik, burada da, dünyanın dörd bir yanında da. Sən axtarıram. Dünya çapında bir projedir, dünya çapında bir layihədir. Bugün dünyanın dörd bir yanında 12 ildir. Əfqanistan, Suriya, İraq, Amerika, Almanya, İngiltərə, Rusiyanın elə bir kəndi yoxdur, mən getməyim. Ukrayna, Orta Asiya, İran, Türkiyə. Nə bilim, ölkələrin adını saymaqla bitmir. Dünyanın dörd bir yanında axtarış aparan insandır bu insan, bu proyekt. Əzizim, bu dünya çapında bir layihədir. Ona görə bu işləri görürük, görəcəyik, amma sizin köməyinizlə. Kömək edin, dəstək verin. Bank hesabımızı görürsünüz, bax orada veribdilər. Bu bank hesabına kimin gücü nəyə çatırsa, bu aksiyada yanımızda olsunlar. İcazənizlə. Həqiqətən çox mükəmməl və mərhəmətli bir insansız, bir jurnalistsiz. Bu 12 il ərzində minlərlə itkinlərimiz tapıldı, minlərlə
insanlar, həkimlərimiz, dəyərli həkimlərimiz sayəsində öz sağlamlıqlarına qovuşdu. Artıq Xoşqədəm xanım sinirləri, hüdudları aşıb. Mən də anayam, mənim də iki övladım var. Allah 15 yaşında qızım, 14 yaşında oğlum var. Və biz bu görüntülərə baxıb uşaqlarım gecə səhərə kimi ağlayıblar. Gecə səhərə kimi ağlayıblar ki, mama, biz onları kömək eləyək də. Nə olar mama, xahiş edirəm. Biz də olur danışanlar. Ay, mənim mərhəmətli doktorum. Ay, mənim mərhəmətli doktorum. Və... Bəli, uşaqlarımla bir yerdə, deməli, həm klinikamız adından... Klinikanızı da alqışlayıram, klinikanızın rəhbərliyini buradan alqışlayıram. Həm də Jale Qareva Psixonevroloji Mərkəz olaraq mən 10.000 manat o kart hesabından köçürəcəm və sizə göndərəcəm. Aylar, çox təşəkkür edirəm. Budur insanlıq, budur mərhəmət, budur dünyanın dörd bir yanındakı insanın dərdini öz dərdi hesab etmək. Mən sizin bilirəm ki, çox böyük bir ekibiniz var. O ekip hər biri maaşından hissə-hissə kəsibdilər. Onlar o maaşdan kəsməklə uşağının boğazından kəsib, gündəlik həyatında belə deyək, nədənsə, hansısa bir məişət və belə deyək, xərclərindən imtina edib. Onların hamısını buradan öpürəm, bağırma basıram, var olun. Allah etdiyiniz bu gözəllikləri, bu yaxşı işləri evladlarınızın qarşısına çıxarsın və klinikanızdakı möhtəşəmdir də. Çox sağ olun, Jale xanım. Xoşqədəm xanım, mən əvvəla təşəkkür edirəm. Həqiqətən, neçə ildə bu projeni düşünürdünüz, axıcı reallaşdırdınız. Aha, bilir. Yaxan mikrofonunuzda, yaxanınızda mikrofon var artıq. Əl Osman bəy bilir, çünki mən çox böyük bir projəyə hazırlaşırdım. Həmən vaxtda alınmadı. Neçə ildə arzusu var idi, üç ildə. Peyğəmbərimizin gözəl bir hədisi var ki, deyir, insan əgər bir işi düşünərsə, düşündüyü anda edə bilməzsə belə, o anda Allah Taala ona görə bir savab yazınır. Amma düşünün ki, onu deyir, reallaşdırarsa, ona 1-100, 1-1000 savab verilir. Mən də inşallah bu aksiyada bir yerim olacaq. Mən nə qədər rəqəm olacaq, ona sizə deyəcəm. İnşallah mən də dəstək olacaq sizə Allahın izniylə. Peyğəmbərimiz deyir ki, insanoğlu, bir qrup insanoğlu var ki, öldükdən sonra... Əl Osman bəy, bir şey deyim, siz də bu projenin mənimlə dəstəkləyən bir insan kimi, yadınızda bir planımız da var idi. Ona görə sizdən daha böyük dəstək gözləyirəm. Sizdən çox bunu mən istəyirəm, yəni bunun savabını bilərəkdən. Üç il əvvəl bizim birlikdə bir fikrimiz vardı, hatırlayırsınız. Bu reallaşı mənə sevindirdi. Peyğəmbərimiz deyir ki, bir qrup insan vardı ki, öldükdən sonra əməl dəftərə bağlanmaz. Kimlərdir? Əməli salih evlatlar yetişdirənlər, su çəkdirənlər, yol çəkdirənlər, məktəb dişdirənlər. Düşünün, insanoğlu öldükdən sonra o sudan içən hər bir canlıya görə bizə savab yazılır. Və inşallah biz də sevə-sevə bu aksiyaya qoşulacaq. Çox təşəkkür edirəm. Çox sağ olun mənim əzizlərim, Jalə xanım, Əl Osman bəy. Bizə Aytən Səfərova da bizə dəstək verdi, Aytən Sonsuzluq Mərkəzi. Buradan bizim mələk doktorumuzu da salamlayıram. Və bu arada da Cənublular Cənub bölgəsi nə qədər xoşbəxtdir. Dekabrın 11-də Aytən Səfərova olacaqdır Lənkəranda. Hər birinizə təşəkkür edirəm. Etdiyiniz bütün yaxşılıqlar evladlarınızın qarşısına çıxsın. Biz sizə tə İlklərə imza atırsınız və hər zaman xeyr-xalq əməllərinizlə öndəsiniz, birincisiniz. Çox sağ olun. Mən sizlərin sayəsində, tamaşaçılarımızın sayəsində daha güclüyəm. Nə yaxşı ki, varsınız, mənimləsiniz. Mən indi bir nəfəri burada təqdim eləyəcəyəm. Məriyəmlə də bağlı bilirəm, soruşursunuz. Bir az sonra Məriyəm də studiyada olacaq da. Elə bax, köməkdən danışdı Əl Osman bəy. Özü nə qədər insanlara yardım edir, özü nə qədər insanların əlindən tutur, özü nə qədər dünyanın dörd bir yanına gəlirlər. Əgər bir doktor yaxşıdırsa, məsələn, tutaq ki, Əl Osman bəydən bir təşəkkür gələndə mən sevinirəm. Jalə xanım bizim bu xəstəmizə yardım et, mən onun sayəsində sağaldım deyən varsa, mən dünyanın ən xoşbəxt insanıyam, çünki onları mən tanıdıram. İzləyək Əl Osman bəyin sujetini. Şahquliyev Çingiz Hidayətoğlu, Xızı rayonundan gəlmişəm. Mənim ağrım beldəndir. Beldim çox ağrıyır, vur ayağıma yeriyə bilmirəm, çökürəm, dizlərim çökür, sinirlərim ağrıyır. Ağrım tutalı 20 gündən çoxdur. Gecə baxdı, çox ağrılarım, çox sümüklərim ağrıdan dura bilmirdim, qışqırırdım. Oh, buradan başlayır, gəlir, ən çox burada belə çomalanır, bax, bu sistəmi. Kəskin, bel və ayaq arasında müraciət eləmişdir.
Böyük bir pis kırtığı kariciledik. Allah şefa versin. Ne geldi vəziyyətiniz? Özünüzü ne hissedirsiniz? Çok sağım doktor. Allah razı olsun. Çok yaxşı. Əməliyyat çok güzel. Hiss eləmədim demək olar əməliyyatı. Şükür Allah'a gedirəm. Heç bir problem yok. Əvvəlcə ağrı yerdən qalxa bilmirdim dünən mən. İndi heç bir ağrım yok gördüm. Allah canınızı sağ eləsin. Allah şəfa versin. Keçmiş olsun. Çok teşekkür ederim Əli Osman Bey. Valla yani bravo size ki bak bu görürsünüz insanlar özü öz isteğiyle gelir size teşekkür edir. Bu arada Əli Osman Qədimbəylinin növbəsində çok insan var diye mənə yazırsınız dünyanın dört bir yerinden şikayet edirsiniz. Ola bilər qəbula gələn yüzlərlə, minlərlə insan var, amma xaricdən gələnlər də bilsin, əməliyyatlar növbədən kənardır, ona görə zəng eləyin. Əli Osman bəyə 055-296-66-68 055-296-66-68 əlaqə nömrəsidir. Zəng eləyin, əməliyyatlar növbədən kənardır. Bu arada mən bax elə aksiyalardan danışmışkən yerinə düşüb deyim. Jailə xanım Qarayevanın mərkəzində bizim aksiyalarımız var. Çox böyük aksiyalardır. 050-363-10-02 050-363-10-02-yə zəng eləyin. Sabahları Ayten Səfərova olacaqdır Lənkəranda. Son gündür, mütləq qeydiyyatdan keçmək lazımdır. 050-455-82-82 təkrar edirəm. 050-455-82-82 Nömrə 1 Psixologiya Mərkəzində ayın sonuna qədər kəkələyən, yaddaşın, nitqində qüsuru olan, sonra psixoloji problemi olan, bax görün ailələrdə nə qədər problemlər var, dağılma həddinə qədər gəlir. İstər uşaqlar, istərsə də böyüklərdə hər hansı bir psixoloji problem varsa 051-563-0147 təkrar edirəm. 051-563-0147-yə zəng edə bilərsiniz. Bizim dəyərli doktorumuz Xəqani Həsənovun, bizim zob doktorumuz, Rusiyada təhsil alıb gələn doktorumuzdur. Deməli, aksiyalar var, biləsiniz. Qazaqda 11 dekabr, elə sabah Qazaqda olacaq. 12 dekabrda Mingəçevirdə, 18 dekabrda Xaçmaz 24 dekabrda Gəncədə olacaq. 050-603-81-82 050-603-81-82 əlaqə nömrəsidir. Mən təşəkkür edirəm bu aksiyaları edən, insanlara yardım edən kim varsa qarşınızda baş əyirəm. Nədən olmasın deyirəm. Bir, mən sabah baxdım, gördüm ki, bir neçə gün öncə mənə bir uşaq ağlayaraq səs atıbdı. Mən sponsorları deyim sonra. Baş sponsorumuz Medera Hospitaldır. Doktoru, neyrocərrah Əli Osman Qədimbəyli burada oturub. Onurğa sütununa aid olan bütün cərrahi əməliyyatlar, bel, boyun, disk yırtıqları, bütün yəni onurğaya aid nə varsa hamısını Əli Osman bəyə müraciət edə bilərsiniz. 055-296-66-68 əlaqə nömrəsidir. Azərbaycanın tanımış hepatologu Hicran Xıdırova Medera Hospitalındadır. Hepatoloji mərkəzdə qaraciyər problemi olan hər bir şəxs müraciət edə bilər. Hicran Xıdırovadan kömək istəyə bilər. 055-455-0303 055-455-0303 əlaqə nömrəsidir. Azərbaycanın peşəkar nevroloqu Jailə xanım Qarayevanın mərkəzində bütün nevroloji problemlər, əsəbilik, panik atak, baş ağrıları, migren, digər yayılmış baş ağrıları, baş gicəllənmələr, yuxu pozuntuları, beyin qan dövranı pozuntuları, epilepsiya, qıcı olmalar, qorxu, uşaqlarda yaddaş problemi. Bax, bütün, ümumiyyətlə bütün nevroloji problemlərinizlə bağlı müraciət edə biləcəyiniz tək ünvan deyəcəm. 050-363-10-02 təkrar edirəm. 050-363-10-02 və bu arada həftənin 6 günü bütün komanda çalışır. Bax, elə sabah 6-cı gün işləyirlər, biləsiniz. Deməli, İstanbul Genetik Klinikasına təşəkkür edirəm. Qərb bölgəsinin ən böyük, deməli, nəinki qərb bölgəsinin, regionun ən böyük genetik klinikasıdır. İrsi xəstəliklərin təyini, ana bətinindəki dölün genetik irsi keçişinin təyini, ultrasəs müayinə, maqnit rezonans, tomografiya, kompüter tomografiyası kimi xidmətləri həyata keçirir və xüsusi endirimlər var. Bakıya gəlməyə ehtiyac yoxdur, elə Gəncəyə gedin, qərb bölgəsində yaşayanlar. 050-885-7007
050-885-7007 əlaqə nömrəsidir. Uzman uroloq, androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. Qeyd edeyim ki, Türkiyədə təhsil alıb gələn uzman doktorumuzdur. Kişi sonsuzluğundan əziyyət çəkənlər, uroloji, androloji problemi olanlar, böyrək daşından əziyyət çəkənlər, bilin ki, mən sizə məsləhət görürəm. Bəxtiyar Hüseynovu 055-694-4050 təkrar edirəm. 055-694-4050 əlaqə nömrəsidir. Zob həkimimiz cərrah endokrinoloq Xəqani Həsənova təşəkkür edirəm. Zobdan əziyyət çəkənlər bilin ki, Rusiyada yaşayıb, orada təhsil alan Xəqani Həsənov kimi bir doktor artıq Azərbaycanda fəaliyyət göstərir. Ona görə zob xəstəliyinizlə bağlı müraciət edə bilərsiniz. 050-603-8182 əlaqə nömrəsidir. Baxın, burada bir qadın var. Alın mikrofonu. Deməli, baxdım, bir uşaq mənə səs atıbdı, göz yaşları. Hiss eləyirsən ki, bu uşaq ağlayaraq. Xoş gedəm xanım, bizə kömək edin. Mən də fikir et. Verdim o nömrəni əməkdaşlarımıza. Dedim ki, getsinlər həmən ünvana. Görək, bu uşaqlar niyə ağlayır? Niyə kömək istəyir? Yəni, hər zaman etdiyiniz kimi də. Etdiyiniz köməklər. Amma sənə kömək edə bilməyəcəm, fikir et. Sənə xəbərim var. Sənə kömək. Nə inirsən elə bircə demək ki, evlat sənin deyil, çıx get. Psixologumuz Elmir Əkbər də gəldi. Xoş gəlmişsiniz. Niyə gecikmisən? Demişəm. Demişəm ki, gecikənlər. Mikrofon. Bizim burada bəzi iştirakçılarımız olubdular vaxtı ilə. Onlar yəqin yenə üst tutacaqlar. Bəli, onların bir problemləri ilə bağlı məsələ uzandı deyə gecikdim. Yəqin ki, indi gələn saylarda efirdə bəli olacaq. Zarafat edirəm. Hə, mən dedim axı ki, bir nəfər mənə müraciət etmişdi uşaq və mən onları işçilərdən göndərdim ki, gedin bir maraqlanın görək nədir problem. Gəlsin ailə bura. Valla, dedim axı, biz gəlin bura. İçəri keçsinlər, dəqiqələr, saniyələr, o qədər, yəni efirdə o qədər belə də talələr var ki, bir saniyə belə gecikmə bizim işimizə gecikdirir, digər talələrimizə, onların həyat hekayələrini dinləməməyimizə gətirib çıxarır. Bunları yeyərəm mən, can. Ay, ana necə ağlayır, ay şahin, dəhşət. Gəl bura, gəl. Xoş gördük. Adın nədir sənin? Adın nədir? Gəlin bura, ay al. Ki var, biləsiniz, mənim üçün dünyanın hansı nöqtəsi olursa olsun, orada uşaq varsa, orada qadın varsa, mən oradayam. İzləyək sürət. Müzik
ayı mənim arvadım Paşayeva Rəyalə 5 aydır öz xəstəliyindən əziyyət çəkir. 2021-ci ilin avqustun 11-də qonşu ilə savaşanda arvadım ayaçılığa gəldi, arvadıma da yumruq dəydi. Arvadım yıxıldı yerə, uşağım tələf oldu. Ondan sonra mənim arvadımdan başladı xəstəliklər, şüsətlər, qarında ağrılar. 2 ay yolda kimi ki, yaşamam məhrum olub. Əməliyyat lazımdır ona. Heç şeyimiz yoxdur. Elə vaxt olur ki, çörək pul da yatırmıram, çörək alamıram, bağlarım üçün. Yox, onun altında az-azına çıxırıb yatırır. Mənim də ilgili pulum yoxdur, imkanımız yoxdur. İşləmirəm, çox pis yorulmuşum. Ağrılarım başladı, sonra qışlarım tutuldu. 2 aydır yatağa məhkum olmuşam. Uşaqlarıma görə səsimi çıxarda bilmiyorum. Onlar da beni üçü de ağız ağlayın. Ama sənə bir şey olsa bizə kim bağacaq? Ürəyim var deyir, cimim yoxdur. Kimsə gəlib qapımı açıb girmiyor, gözüm qapıdadır. Ölürüm, xoş qadam xanım, qoyma ölürüm. Çox yorulmuşam, uşaqlara yox baxanmıyam. Əgər yoldaşım bu xəstəliklə xilas edənməsəm, məcburam uşaqlarım atam, uşaq edəm. Var mı yanında mikrofon? Bu qadına kömək edəcəm. Onun əməliyyatını pulsuz şəkildə sənə axtarıram öz üzərinə götür. Amma sizin o sonluqda dediyiniz fikir var da, mən buna görə sizi qınıyıram. Həyat yoldaşınız da bu ömrü bizə Allah veribdir, istədiyi vaxt ömrü alacaqdır. İstədiyi vaxt ömrü bizdən alacaq. Məndən ömrü alarsa, mənim həyat yoldaşım, mənim uşaqlarımı əgər aparıb bir sığınacağa və uşaq evinə qoyacaqsa, mənim deyəcək sözüm yoxdur ona. Necə yəni? Allah birinci ömür versin həyat yoldaşınıza. İnşallah kömək edəcəyik. Amma siz bağışlayın məni, o sözünüzlə məni yaraladınız. Bəli, heç mənim də xoş gəlmədi. Mən şəxsən, vallahi belə pis çıxmasın. Xoşa gələn söhbət eləmədik. Mən bir balaca körpədən ötürü mən burada sürünürəm. Sən deyirsən, vəfat etsə aparıb verərəm kimsəsizlər evinə. O körpələri niyə vəfat etsin ki? Çalış. Mən şəxsən yaxşı ailə üçün qapı-qapı dilənərəm. Dilənərəm, qoymaram o ailəmə bir şey olsun. Evladım yetim qalmasın. Mən bunu deyirəm sənə. Sən çalış. Evlatların başsız qalmasın. Danış. Can, nə oldu sənə? Niyə belə oldu? Neçə müddətdir sən bunu çəkirsən, bu acıları? Avqustdan bəri. Avqustdan bəri. 9 aylıq yarıldırandan sonra qarnımda bir ay öyle qaldı. Ondan sonra bu vəziyyətə düşdüm. Sən niyə bunu aldın, uşaq oldu? Ama... Sen ne yapın? Sekizi apardı, bastırdı. 9'u gecesi dövdüler, çıkarttılar evden. Komşu izi yedirmezdi. Komşu dövdü çıkarttı. Tutun. Komşu mu seni bugüne sağladı? Yoldaşıma yumruk atandı, vurandı. Ben girdim araya. Bütün onlar bu uşakların göz önünde mi başlıyor? Ha. Dehşet. Komşu sekizi yedin apardı, yoldaşım orada. Var. Neyin üstünde baş verir bunlar? Görün, dünyada ne bilmeyi. Qonşu döyübdür xanım sizi. Nə ilə vurubdur? Yumruqla. Qadındır?
kişi. Kişi vurubdu, yoldaşı vurub. Niyə? Bəs nə səbəbdən olub bunlar? Kvartiradan idi 2019-dan. Sənlə savaşanda arada yumruqdaydı. Polisə vermisiniz? Boyun tutmadı. Ha? May ayı. Bircə saniyə danışır. May ayı idi, gəldi evyəsi. Dedi, çıxın evdən. Dedim, mən vermişəm. Dedi, verməyibsən, o burayları verməyibsən. Dedim, Allah haqqı verməyibsən. Polis gəldi, çıxmadı. Maydan sonra ayın 23-də suyum kəsildi. Yox, o bursa ayın. Və ondan sonra da? Suyu kəsildi. Kulu vermədiyinizə görə mi? Hə, qonşun imkanı da olmadı da. Ha, uşaq hamiləydim, ona görə imkan edə bilməydim də. Həkimə gedirdi. Çayın bağla... Onun sizi polisə müraciət edəndən sonra məhkəməyə yəqin. Yox, məhkəmədən qabaq. Tibb ekspertizasına göndərdilər Semaşqıya. Var. Göndərdilər. Nə çıxdı sizdə? Xəsarət nə oldu? Sonra uşaq olandan sonra arxası üstə yıxılanda uşaq əzilib, beyni sirçəlib. Yox, ey xanım. Xanım, siz... o ekspertizanın rəyi var mı qonşu sizi döyən? Hani o rəydə nə yazılıb? Gömgöy idi də bütün qadın. Neyse, bir dəqiqə gəlin bunu qoyaq kənara. Hələ ilk öncə bu qadının əməliyyatı lazımdır və o qadının əməliyyatını da biz öz üzərimizə götürürük. Hal-hazırda telefon xəttində Azərbaycanın peşəkar cərrahı, transplantoloq, ümumi cərrahımız Bəhruz Səlimovdur. Bəhruz bəy, xoş gördük sizi. Xoş gördük, xoş qalın xanım. Yəqin ki, efiri izlədiniz, yəqin ki, xəbəriniz var. Yəqin ki, bu xanımın dərdini bilirsiniz. Nə deyirsiniz? Göndərim sizə əməliyyat edək, uşaqlara bax. Öz uşaqları da geyindir göndər əməliyyatdan sonra. Gör həkimin boynuna nə qədər iş qoydum. Uşaqlar... Köməkli eləməyə çalışarıq. Təbii ki, öncə bir müayinə eləyəcək. Əməliyyatın heç bir əksik göstəriş yoxdursa, əməliyyatını eləyəcək. Və ya müalicə ilə düzələrsə, müalicə eləyəcək. Ən yaxşı nədir xəstə üçün onu edəcək. Mən göndərəcəyəm, elə bax bu dəqiqə göndərirəm sizin yanınıza bu ailəni. Oturmasınlar, çünki qadın ağrı çəkir, əzab çəkir, mən bunu görürəm. Bu dəqiqə göndərirəm doktor sizin yanınıza. Müayinəsini edirsiniz, əgər işdəsinizsə, artıq sonra da efirdən sonra danışarıq. Tamam, olur. İşdəyəm, gəlsinlər. Çox təşəkkür edirəm doktor. Mənim əziz doktorlarım, mənim bu... Kömək edən insanların hər birinə öz dərin təşəkkürümü bildirirəm. Və qeyd edeyim ki, bu körpələr ki var, dünyanın ən gözəl, gəlin sizi yola salım, doktor gözləyir sizi. İnşallah yaxşı olar, sənədləri gətirsinlər də mənə. Bəli, əməliyyatdan sonra gələcəklər. Sənədləri mənə gətirsinlər. Gedin. Xoşqədəm xanım, çox sağ olun ki, siz bax belə dəstək olub kömək edirsiniz. Amma bir sual da yaranır ki, əgər ev yox, kira haqqını verə bilmirlər. Niyə görə bax, 4 uşaq və 5-ci uşağı, bax bu da bir problem. Elə hamını Xoşqədəm xanım götürməlidir himayəyə, hamının əməliyyat elətdirməlidir, evlə təmin eləməlidir. Bəs bu uşaqları planlaşdıranda da bir fikirləşsinlər. Emir bəy, Allahın verdiyi paydır. Yox, Allahın düzdür, verdiyi paydı. Allahın verdiyi paydı, amma mən yenə deyərdim, dinimizdə də, qanunumuzda da müəyyən olunur ki, və vaxtından əvvəl, yəni xanım hamilədirsə, onun tələfi qəbul olunan deyil. Düzdür, düzdür. Amma bir həqiqət var ki, həqiqətdə də, həmən siz də irad tutdunuz ki, yoldaşım əgər belə getsə, mən aparıb uşaq evinə. Əslində, o onu uşağından imtina üçün yox. Baxımsızlık baxımına, yani baka bilmemeye baxımına. Ama bana hakiki təsir elədi ki, mən elə bildim ki, bunun yanımda yox, başka yerde olubdu. Başka bir kişi bunu xanımı vurub, ona dərhal mən soruşdum ki, sən haradaydın? O deyəndə ki, aramızda olub. Amma mənə maraqlıdır o sənətlər. O sənətləri mənə xaiş elə verin də. İnşallah, hələ görək doktor nə deyir. Bütün axtarışlarınız və sosial problemlərinizlə bağlı bizə müraciət edə bilərsiniz. Şərəf, qaynatan gəlmədi. Gəlməyəcəyini biliyorum da sən. Necə? Gəlməyəcəyini biliyorum. Gəlməyəcəyini bilirdin. 6 ildir Şərəf uşağını görmür. Həyat yoldaşı və qaynatası tərəfindən uşağının alındığını deyir. Qaynata dünən mənə söz vermişdi ki, bugün burada olacaq. Bu saata qədər onu gözlədim, amma gəlmədi. Gəlmədi. Mən aksiyalarımız var, onları elan edeyim. Jalə Qarayevanın psixonevroloji mərkəzində çox böyük aksiyalarımız var və həftənin 6 günü işləyir. Sabah da Jalə xanım işləyir. 053-363-10-02,
363-10-02 əlaqə nömrəsidir. Bəxtiyar Hüseynov 5 nəfər böyrək daşından əməliyyat olacaqdır. Zəng eləyin, qeydiyyatdan keçin, çünki pulsuz olacaq. 055-694-4050 055-694-4050 Nömrə 1 Psixologiya Mərkəzində dekabrın sonuna qədər bütün müayinələr pulsuzdur. Əziz valideynlər, uşağınız kəkəriyirsə, nitqində problem varsa, hiperaktivdirsə, sonra psixoloji problemlər varsa, Türkiyənin məşhur psixoloqlarının çalışdığı Nömrə 1 Psixologiya Mərkəzinə gedə bilərsiniz. 051-563-0147 Təkrar edirəm. 051-563-0147 əlaqə nömrəsidir. Sabah Azərbaycanın və regionun ən böyük sonsuzluq mərkəzinin rəhbəri 10-20 ildən sonra minlərlə anaya övlad bəxş edən Aytən xanım Səfərova Lənkəranda olacaq. 050-455-8282 050-455-8282 əlaqə nömrəsidir və təbii ki, Xəqani Həsənov olacaqdır. Deməli, rayonlarda zəng eləyin 050-603-8182 050-603-8182 əlaqə nömrəsidir. Məryəm buradadır. Gəlsin mi Məryəm? Gəlsin Məryəm. Dünən bu studiyada nələr baş verdi və bəli. Və dünənləri bu studiyada nələr baş verdi əziz tamaşaçılar? Deniyadan Məryəm imtina etdi. Fəxrəddin kişi gəlsin, mən ona bütün sirləri açacağam dedi. Fəxrəddindən sonra açacaqdı. Fəxrəddin kişi də gəlib. Dünən studiyada nələr baş verdi? İzləyək, izləyək. İzləyək studiyada. Ata və anası studiyamızda bütün hadisələrə şahitlik edən... Nə olar? İnsaf elə. Məryəm, insaf elə. Səni mən bir evlatla qəbul elədim. Sonradan çıxdı ki, sənin iki evladın da... Mən bu Məryəm... Dur, get. DNA testini ver, qayıt gəl. Mən o DNA testi versəm də, verməsəm də, nəsə dəyişməyəcək? Şəxsən mən, heç nəyə görə yox. O nənənə, babaya görə DNA analizinə gedirəm. Fəxrəddin bəy, gəlin studiyaya. O kişi gələcək bu studiyaya dedi və ondan sonra sirr açılacaqdı dedi. O kişi buradadır, gəlibdir, studiyadadır. Məryəm gil artıq çatdılar. Məryəm nəhayət ki, Fikrətin anasının sözünü eşitdi, DNA testinə razılıq verdik. İstəmirəm, DNA analizi istəmirəm, xarş edirəm. Aa, bax, o gün də belə elədi bu. Mənə bu vaxtda zəncə eləmirəm, xarş edirəm. Məryəm, Məryəm. Uşağı bizə niyə vermişdin Fəxrəddin kişi? Mən ona görə götürüb uşağı sizə verdim ki, onun atası həqiqətən əgən Fikrətdirsə, aşkara çıxsın, uşağına yer tutsun. Məryəmin atası gəlir. Gəlin bura studiyaya. O da Qubadan gəlib əziz tamaşaçılar. Qızının əlindən uşağının alınması üçün. Qızınla neçə müddətdir danışmırsan? 2 il. 2 ildir. Elə o verilişdən sonra ayrılmısan. Qızınız bir uşaq dünyaya gətirib, xəbərin yoxdur. Onunla xəbərimiz yoxdur, o heç. Ancaq ondan qabaq xəbərimiz var idi. Bu 30 günlükdən uşaqdan xəbərin yoxdur? Bu kişilərin ailəliydi. O vaxtı dəqiləşirdik. Ancaq ki, gəlmədi. Nə qədər dedim ki, gəl evə də gəl. Nənəsi, ilk dəfə görürsən, hə? Ay Allah, gəl, ilk dəfə görəcəksən uşağım. Ürəyim ağırdı. Bu bir kiçik qızdır. Bu mənim balamdır. Allaha and olsun, belə qadınlar var ki, Azərbaycan torpağında yaşamaq. Sən hala benim için küçük bir kız çocuğu. Yerimdən alıp gitme o güneş kurumu. İndi Məryəm girəcək içəri, deyirlər ki, Məryəm uşağına yaxın durmurdu, deyir, indi uşağından ayrı durmur. Qorxur ki, mən uşağı onun əlindən alam, deyir ki, mən uşaqla girəcəm, mən də icazə vermədim. Dedim, uşağı qoy, ora gəl, sən uşağı Fəxrəddinə verib bura gələn anasan, indi uşaqmı qayğısına qaldın? Sən o tanımadığın kişiyə uşağı verib gətirib bura atdıran qadınsan, indi uşaq sənin üçün
Dəyərli mi oldu? Ona görə uşağı versin, ora gəlsin Şahin. O belə oyunlar eləməsin. O zəncirlənən uşağın anası da, 12 yaşlı uşağın anası da gəlibdi, studiyadadır dedilər. Gəlsin o, Məryəmin nazı ilə oynamayacağıq biz artıq. Mən sənə deyirəm, Fəxrəddin, sənə xəbərim var. Yəqin ki, elə bu xəbərdən sonra özün bu studiyadan çıxıb gedəsən, o uşağa da sahib çıxmayacaqsan. Gəl. Mikrofonu ver. Xanım, o zəncirlənən uşaq sizindir. Əlbəttə. Niyə zəncirləmsən ki? Başımı oynatır. Necə? Başımı oynatır. Başını oynatır? Əlbəttə. Xanım, qurban olum sənə. Dövlətin müəssisələri var. Bir uşağı orada o şəkildə saxlamaq elə bilirsən ki, analıqdırmı? Mən başa düşürəm, bir dəqiqə. Elə bilərsən, səni ittiham edirəm. Yox. Mən başa düşürəm, sən uşağına özün baxmaq istəyirsən. Sən istəmirsən ki, o sənin gözündən kənarda olsun. Amma o uşağa yaxşılıq eləmirsən. Onun o problemli bir uşağı ayağından zəncirləmək, ona 5 qat travmadı nəyin ki belə. Bəlkə səhv deyirəm. Ümumiyyətlə cinayətdir. Ay xoş qədəm xanım. O ümumiyyətlə cinayətdir. Sizə qurban xoş qədəm xanım. Sizdən xahiş edirəm. Mehtabadın polisi ilə əlaqə saxlayın. Geri evlərə girir, ev yandırır, maşın yandırır. Başa cavabdehsizsiz. Onların cavabdehsizsiz. Çatmır, basın məni döyür. Vaxtında ona doğru yönləndirmək lazım idi. Tərbiyə vermək lazım idi. Uşağı xəstəxanaya qoymaq istəmişsinizmi? Cəhd eləmişsinizmi? Neçə yer aparmışam, neçə ifrər aparmışam köməyə. Gəzmədiyin yerə nə oldu? Nəticəsi nə oldu? Ən sonda xoş qədəm yadınıza düşdü, elə mi? Heç kim, valla. Ən sonda gedib, belə deyək də, aparıb, orada çəkdirib gəlmək. Bu iş deyil. Xoş qədəm xanım. İş deyil, valla iş deyil. Belə problemi var uşağın? İş deyil bu. 18 yaşından. İndi də 12 yaşı var. Neçə yaşı? 4 ildir. 4 ildir belədir. Bu 4 ildə Jalə xanım elə deyir. Diaqnozu nə olub? Yəni, nə xəstəliyi var bunun? Aparmışam, gücüm çatmıyor. Bir saniyə müzakirə eləyəcək. Bircə dəqiqə, yəni xanım, sizə suallarım var. Amma indi mən sponsorlarımıza təşəkkür edəcəm. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. Regionun ən böyük sonsuzluq mərkəzidir, bilirsiniz. 10 il, 20 il, 30 il uşağı olmayan dünyanın müxtəlif yerlərindən məhz Aytən xanımın mərkəzinə gəlib, regionun ən böyük sonsuzluq mərkəzinə gəlib ana olan qadınlarımız var. Siz də əgər övlad həsrəti çəkirsinizsə, ginekoloji probleminiz varsa, mən sizə regionun ən böyük sonsuzluq mərkəzi Aytən xanımın mərkəzini məsləhət görürəm. Sabahda Cənub bölgəsində olacaqdır. Son bir gün qalıbdır. Qeydiyyatdan keçin. 050-455-8282 050-455-8282 əlaqə nömrəsidir. Müller isə təşəkkür edirəm. Norveçin bir nömrəli yağıdır. Omega 3 yağından deməli zəngindir. Omega 3 balıq yağının tərkibində, yəni Müllersin. Rəngləndirici, şəkər, konservant maddələr yoxdur. 167 İldir ki, Avropanın bir nömrəli yağıdır. Uşağınızın yaddaşını istəyirsinizsə, görmə qabiliyyəti, immunitet, nəinki uşaqlar? Elə bütün böyüklərin də, bax, bu omega 3-lə zəngin olan Müllersi əldə edin. Slippers uşaq bezlərinə təşəkkür edirəm. Bütün analara deyirəm ki, başqa bezə ehtiyac yoxdur, əgər Slippers varsa. Düz 50 ildir ki, yəni bu Slippers dünyanın bir çox ölkələrində satılır. 12 saat uşağınızın dərisini quru saxlayacaqdır. Avropanın, belə deyək də, o Avropa keyfiyyət nişanını almaq hər məhsula nəsib olmur. Slippersin keyfiyyət, bax, Almanya, Fransa, Belçika kimi Avropanın keyfiyyət üzrə aparıcı ölkələrini təmsil etməkdədir. Ona görə də analar, Slippers bezlərini alırsınız, Müllers və Mustellanı da alırsınız. Uşaqlarınız zəki, gözəl, yaraşıqlı. Bəhruz Səlimova təşəkkür edirəm, transplant cərra. Əgər 12 barmaq, bağırsaq kimi xəstəliklər, qaraciyyər, dalaq, öd kisəsi, öd yolları xəstəliklərini ən müasir üsulla malicəsinə, əməliyyatını həyata keçirir. Azərbaycanın tanınmış ümumi cərrahıdır. 070-579-8833 əlaqə nömrəsidir. Mən Vəfa klinikə təşəkkür edirəm. Bu, estetik sayəsində çox tanınan bir klinikadır, amma bütün növ dəri xəstəlikləri, dəri törəmələri, kök hüceyrə tətbiqi, saç tökülməsi, varikoz kimi xəstəliklərin müalicəsini həyata keçirir. Bundan əlavə estetik prosedurlarınızı Vəfa klinikə doktorlarına həvalə, kosmetologlarına həvalə
edə bilərsiniz. 050-233-2360 əlaqə nömrəsidir. Bağışlayın, mən sizin bu hərəkətinizi alqışlamıram. Ana kimi övladınıza sarılmanı alqışlayıram. Amma bir uşağı o şəkildə saxlamanızı qəti əleyhinəyəm. Sizi qınamıram, amma dövlətin müəssisələri var. Zəhmət çəkin, biz də müraciət edək. Nə gəzirsiniz oranı buranı? Nə oldu? Getdi, çəkilişlər oldu. Sizə nə edilər? Hə? Heç olmasa qaymaq verdilər? Heç kim kömək eləmir. Yəni, olmaz. Siz qınamırsınız, biz qınayırıq. Yox, yəni, elə deyil. Belə sarılmaq olmur axı, uşağı zəncirləmək. Bu, hara sığır? Bu... Yox, gəlin belə eləyək, mən onları qoyuram kənara. Bax, deyir ki, getmədiyim yer qalmayıbdır. Gördünüz ki, sizi bir aparır, bir çəkiliş o. Bax, şəxsən gəlmisən, mənə müraciət eləmisən. Biz onu çəkdik, göstərdik. Amma mən, bəlkə sizə kimsə yalandan nəsə söz verib, ay, psixolog kömək eləyə bilərsən buna. Edə bilməzsən axı. Mən sizə deyirəm ki, onun xəstəliyi edə bilər psixoloq kimi. Xəstəlik deyil, şizofreniya xəstəlikdir. Yəni bir psixoloq ona necə kömək edə bilər? Qadını niyə belə siz edirsiniz? Lütfən ya, hər kəs öz işi ilə məşğul olsun. Əziz tamaşaçılar, davam edirik. Bu arada mən Məryəmlə fikrət məsələsini özümün şəxsi Instagram səhifəmdə deməli müzakirəyə qoydum. Uşaq kimə verilməlidir? Fikrətə, yoxsa Məryəmə? Bizim indi ekranda mənim Instagram səhifəmi də görürsünüz. Xoşqədəm Baxşəliyevanın Instagram hesabına daxil olun. Oxunacaqdır bütün fikirləriniz. Qoyun tamaşaçılar, Məryəm, Məryəm gəl bura. Qoy tamaşaçılar da Məryəm səninlə bağlı fikirləri yazsınlar. Sən gör ki, sənə qarşı münasibət necədir. Xahiş edirəm bütün tamaşaçılarımızdan. Xoşqədəm Baxşəliyevanın Instagram hesabına daxil olun. Fikirlərinizi yazın. Ümumiyyətlə, evladını bura gətirib atmaq istəyən anaya tamaşaçıların fikri necə olardır? Nə deyirsən mikrofona? Nə deyirsən? Heç nə demirəm. Sadəcə atamdan bağışlanmağımı istəyirəm. Qara gün geçər baba Bir kapıyı kapatan gel açar Büyüktür babam Ne geldi oradan geldi ben başıma Ne oldu? Babam, kara gün geçer babam Bir kapıyı kapatan gene açar babam Mevlam büyüktür babam Mən həyatımdan bezmişəm, neyin ki, oradan? Mən də yalvarırım ki... Sən kimsən? Hansı haqqına mənə deyit ki, analizdə aparırsan? Sən kimsən? Mən yalvarırım. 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 Bu uşağı haqq eləmirsən sən. Vaxtında yanımda olardın. Vaxtında deyirsən, mən də yanımda olardım. Olmayardın. Allahmazdır mən. Midi himayədarlıq eləyəm, hər səfan dərsində. Sən yanında ol. O da geldi. Şahsen onu da istiyorum. Yok o da gelmez. O da gelmez. Sakitler. Sakitler. Ben köyümde bayan oldum. Geç geç geç. Ben hayatımı mahvedemem. Sakitler. Sen bilmediğin şeyler çok kokula da sildi. Sponsorlar diyebilirim Şahin. Bircə dəqiqə sakit, deyən sakitlik, qoy elə Jailə xanımın təşəkkürü var, o təşəkkürü deyək. Bir saniyə, mən sakitlik yaranmaq üçün bir dəqiqə, bir saniyə, mən bir dənə sakitlik yaransın.
aksiyalarımız var. Əziz tamaşaçılar, Ayten Səfərovanın sabah dekabrın 11-də olacaqdı Cənub bölgəsində. Biləsiniz, son gündür, yazılın qeydiyyatdan keçsin. Bütün ginekoloji problemi olanlar, ana olmaq istəyən hər kəs 050-455-8282 050-455-8282 əlaqə nömrəsidir. Jalə xanım Qarayevanın mərkəzində çox böyük bir aksiyaya start vermişik. Sabah da iş günüdür, Jalə xanım işləyir. Bütün nevroloji problemi olanlar, epilepsiya, baş ağrısı, migren, beyin qan dövranı pozulması, yəni bütün nevroloji problemlərinizlə bağlı zəng edə bilərsiniz 050-363-1002 050-363-1002 o cümlədən Nömrə 1 Psixologiya Mərkəzində bu ayın sonuna qədər bütün müayinələr pulsuzdur. Mən təşəkkür edirəm Nömrə 1 Psixologiya Mərkəzinin Türkiyədən xüsusilə gələn bizim Türk psixologlarımıza 051-563-0147 051-563-0147 əlaqə nömrəsidir. Ayın sonuna qədər uşağınız kəkəriyirsə, yaddaşında, nitqində problem varsa, Bu aksiyadan yararlanın. Xəqani Həsənova təşəkkür edirəm. Hal-hazırda rayondadır və aksiyalar davam edir. 050-300 istəyirəm. 603-8182 050-603-8182 əlaqə nömrəsidir. Bizim dəyərli uroloq-androloqumuz Bəxtiyar Hüseynovun 5 nəfər pulsuz əməliyyat olacaq uroloji-androloji problemi olan 055-694-4050 təkrar edirəm 055-694-4050 Zəng eləyin, bu aksiyalarda iştirak edin. Ayın sonuna qədər yüzlərlə insanımıza yardım etmək istəyirik. Biləsiniz, 30 nəfər qadın ginekoloji problemi olan qadını Ayten xanım əməliyyat edəcək. Zəng eləyin, bu pulsuz əməliyyatlardır. 050-455-8282-yə ki, biz sizləri göndərək ora. Qızım, mən məcbur oldum bu sakitliyi yaratmaq üçün. Xahiş edirəm sizdən. Əsəblərimizi düz deyir haradasa. Gəlib də, sir deyən, bircə dəqiqə. Sir deyən kişi gəlib də, siri o kişi gələndə deyəcəkdir, o kişi gəlibdir. Bircə dəqiqə sakit dur, mən Jalə xanımın təşəkkürü var. Jalə xanım, sizə təşəkkür edirəm, xahiş edirəm, bir alqışlayaq Jalə xanımı, gözəl doktorumuz. Deməli, yayda belə bir dəqiqə boş dayanmadı. Neçə-neçə insana yardım etdi, neçə-neçə insanın nevroloji problemi, pulsuz müayinələri. Valla, yəni belə doktorlarımızla qürur duyuram, belə bizim insanlarımızla, xeyrxalq insanlarımızla qürur duyuram. İnsan olmaq çox çətindir. Deyir, alim olmaq asandır, amma insan olmaq çətindir. Kim olursan ol, ən peşəkar doktor, ən peşəkar jurnalist, ən peşəkar vəkil də ola bilərsən. Amma insan deyilsənsə, vicdanın yoxdursa, mərhəmət hissi səndə yoxdursa, sən heç kimsən. Nə idi problemlərin? Salamlayıram. Jalə doktoru salamlayıram. Bizim uşaq uzun müddətdir. Depresiya xəstəsi idi. Bizim uşağı Jalə doktor sağaldı, ayağa qaldırıb, ölümdən qutarıb. Ona təşəkkürümü bildirəm. Getmədiyimiz yer qalmamışdı. İcazə versəydiniz, bir qucaqlı yardım etirəm onun o qızıl əllərindən. Qurban olaram, indi yaxşıdır, çox şükür. Təşəkkür eləyirik. Deməli, tutmalar özə bizə... Gözəl, ölüm-ölümdən qayıdırdı. İnan, biz də ondan betərin olurduq. Ölüm də ölüm, quyudan bizi çıxardı. Təşəkkür edirəm. Çox sağ olun, Jalə xanım. Çox təşəkkür edirəm. Minnətdaram ki, sağ olun, təşəkkür edirəm. Mən sizə də təşəkkür edirəm ki, gəlib çıxıb milyonların qarşısında deyirsiniz. Doktora təşəkkür edirsiniz. Elə insanlar var ki, biz onu edirik, o kömək edirik, amma bir sağ olu belə insana çox görürlər. Siz sağ olun, təşəkkür edirəm. Bizi qaldırıb o dağın başına qoyub, öpürəm onun əllərindən, qurban olaram. Çox sağ ol, təşəkkür edirəm. Buyurun, təşəkkür edirəm Jalə xanım və həqiqətən də bu çox böyük aksiyalar həyata keçirirsiniz. Allah sizdən razı olsun Jalə xanım. Deməli, 050-363-1002 əlaqə nömrəsidir. 050-363-1002 bütün nevroloji problemlərinizlə bağlı Jalə xanım Qarayevaya müraciət edə bilərsiniz. Varmı burada gələnlər Jalə xanım üçün? Studiya hamısı Jalə xanım istəyir. Hələ gələn zəngləri demirəm. Nədir problemin? Götür, nədir problemin? Xoş qədim xanım, sizi salamlayın. Nədir problemin? Nəvələrimlə sarı gəlmişəm. Nəvələrinin nədir problemi? Yeri meylər, o
O Jale xanımın işi deyir ki. Serebral iflicdir. Bəli, bəli. Onlara əsas rehabilitasiya lazımdır. Ramazan doktora. Ramazan Nasirli, Türkiye'nin ve Azerbaycan'ın en meşhur fizyoterapeuti. Her doktor indi ola bilər, bir belə deyək, idman müəllimi də durub desin ki, mən fizyoterapeutəm. Yox, əzizlərim. Hacettepe kimi universiteti bitirib Ramazan Nasirli? Hansısa başqa sahədən gəlməyib. Bu sahənin mütəxəssisidir və bu ölkədə bir nömrəli fizyoterapeutdir. O da Ramazan Nasirlidir. Bunun altını cızaraq söyləyək. Göydə Allah yerdə siz deyib gəlmiş. Başqa kimdir? Mikrofonu verin. Allah səndən kömək olsun. Başında migren xəstəliyi. Migren xəstəliyindən əziyyət çəkir. Onun deməli 1800 manat təhsil haqqında Gəncə İstanbul Genetik Klinikasının gözəl doktoru ödəmişdi. Daha doğrusu onu verəcəkdilər. Bir dənə götürün. Oğlumla bağlıdır. Oğlumun 9 yaşı var, nevroloji xəstədir. Nevroloji xəstədir. Jale xanım, hər dəfə birinin müalicəsini mən istəyirəm. Xahiş edirəm və nevroloqumuz Jale Qarayevanı bir alqışlayaq. Bir şeyi bilmək istəyirəm, bir şeyi bilmək istəyirəm. Bizim psixologumuzla bağlı gələn var, nömrə 1 psixologiya mərkəzi üçün. Kimdir nömrə 1 psixologiya mərkəzinə gələn? O da sənsin, hə, gəl, eybi yoxdur. Nömrə 1 psixologiya mərkəzində onsuz da pulsuz aksiyalar keçirilir. Hər kəs müraciət edə bilər. Uşağınız kəkəliyirsə, yaddaşında, nitqində problem varsa, mən biraz öncə Ramazan Nasirlidən danışdım. Türkiyənin ən məşhur psixologları nömrə 1 psixologiya mərkəzindədir, əziz valideynlər. Heç olmasa bu dəfə bir də bu uşağı zəncirlənən qadın gördünüz, yəni. 051-563-0147 051-563-0147-yə nömrə 1 psixologiya mərkəzinə müraciət edin. Deməli... Ağlama, bir dəqiqə, qoy bu məsələni bitirim. Nə oldu yəni qız? Atası təzik göstərir, burada mən bir şey. Aaa! Ata təzik göstərir. Bəli, bəli, bəli. Ata burada psixoloji təzik göstərirdi ona və o da deyir, Məriyyə... Tamaşaçılar da daxil olsun, xoş gedən Baxış Əliyevanın Instagram hesabına fikirlərinizi yazın. Uşaq kimdə qalmalıdır, fikrətdə yoxsa? Bugün bu uşağın taliyyə həll olunur. Sizin fikriniz də önəmlidir. Xoş gedən Baxış Əliyevanın Instagram hesabında yazın. Buyur. Bəli, atası burada açıq-aşkar psixoloji təzik göstərirdi. Və Məriyyəm də deyir ki, görürsünüz, bax, mən bu əziyyətləri çəkirəm, amma heç kimin xəbəri yoxdur. Və sakit-sakit, amma kifayət qədər belə ciddi səylə, hətta mən deyərdim ki, haradasa bir şantaj deyilirdi. Niyə çıxırsa, niyə problemimiz? Niyə? Niyə? Qızına sahib çıxmamışdın o vaxtı. Oğlunu tutmuşdun. İndi nə istəyirsən? Elə sizin kimi valideynlər uşaqlarına sahib çıxmadığı üçün Məriyyəm kimilər bu taliyyəni yaşayır. Bəli, düzdür, düzdür. Valideynlər qızlarına sahib çıxmalıdır, övladlarına sahib çıxmalıdır. Həyatda kimdir səhvsiz? Kim? Çox üzr istəyirəm, səs tonum qalxdı, üzr istəyirəm hər kəsdə. Kimdir səhvsiz? Sizə sual edirəm. Ay ekran qarşısında oturan, ay burada oturanlar, heç mi həyatda səhviniz olmadı? Səhv oldusa, əlindən tutub qaldıracaqsan, onu tutub qaldıran da birinci növbədə evin içidir, atadır, anadır, qardaşdır, bacıdır, qohum əqrabadır. Kim? Nə oldu? Nə oldu bu qısar? Dur, dur. Ay, yürəyim. Bilirsiniz, xoş gedən xanım, tam doğru deyirsiniz. Əslində, insan haqlı olanda bütün dünya onun yanında olur. Məncə də, məncə də. Sən ağlama, Məriyyəm. Atası o da iyi gəlir. Sən ağlama, Məriyyəm, sən ağlama. Durub çıxıb bir daha eləyəcək, nə var burada? Nə deyirəm, bəgə? Onun bura gəlib çıxmağına səbəb eləsizsiz də. Evə gedəndə problemlər həll olunacaq. Siz onun yanında olsaydınız, bir ata kimi dəstək olsaydınız, o bu vəziyyətə gəlib çıxmazdı. Elmir bəy, özür istəyirəm, vaxtı ilə atasını qəbul eləmədi bu xanım. İki il bundan qabaq verilişdə də var, çəkilişdə də var ki, mən atamla getmirəm. Çıxıb bir daha eləyəcək. Eləyib axı. Sevgini göstərməyibdir deyə o zadır. Eləyib. Eyvib, imtina elədi. Niyə imtina elədi? Çünki... Xayiş edirəm. Öldürəm. Verin. Dələdi qoş qədəm xanım. Nə deyir?
Necə? Necə? Siz eşitmədiniz. Eşitdiniz, mən eşitmişəm. O sözü siz eşitdinizmi? Mən eşitmədim. Deyir, öldürəcəm səni. Elə bir söz deyir. Deyirdi. Ata deyirdi. Deyir ki, əgər sən bir də çıxsan, dur buradan gedək. Əgər sən bir də bura çıxsan, onu təhdid edirdi. Mən başa düşürəm. Yox, öldürəcəm sözü deyirdi. Deyir ki, dedi ki, dur buradan gel, sən bir də bura çıxsan. Bax o qoş qədəm xanım, deyirsiniz ki, edin atana, bax indidən bu hərəkətdən eləyə, evdə ne eləyə? Sonra ne dedi? İkinci dəfə evinə çıxsan dedi, səni öldürəcəm. Mən orada adında mənim adım yoxdur. Orada kendi adında mənim cinayim yoxdur. Yox. Xeyir. İndi bunlar sana yoxdur. Ne yoxdur? Heç ne yoxdur. Ne yoxdur? Bildin? Sen ne? Ha, sen ben çıxardım övgüye. Ben de sizi barıştırmak istiyordum. Bu nedir? Seni çıxardım övgüye. Çıxar, kapı. Neyi çıxardın? Övladlıktan otur, otur. Yok, otur, otur xayiş edirəm. Xayiş edirəm, xayiş edirəm. Tamamıyla doğru. Ölüm nerede eliyim? Üzünü eliyim. Otur eliyim, böyle. Necə? Niye siz niye alkışlıyorsunuz? Çünkü sizin tərəfinizi tutmadı. Çünkü dünən o onun dizinə çöktü. Dizinə çöktü. Sen hareketsiz neyin ediniz mənə? Dizinə çöktü. Ne dedi? Ne dedi? Bu bir tek kişi kim? Hala? DNA testine, dünən DNA... Getmedim, neye göre? Neye göre vermeliyim? Sizin oğlunuz bile bile. Oğlunun rahatsız etmeye göre. Oğlunuz bile bile DNA veriyor. Fahrettin gelin, Fahrettin gelin. Bir saniye Diyanın xayiş edirəm, mövzunu dəyişəcəm. Yenə də mövzunu xayiş edirəm, əsəblər sakin. Mən başa düşürəm. Özünüz elə deyirsiniz, mən qatmıyorum. Bir saniye, kızım mikrofonu xayiş edirəm. Mikrofonu, bu olmaz belə. Mən hər dəfə mövzunu dəyişirəm ki, sakitlik yaransın, amma yaranmır. Yaranmır. Bir saniye. Aa, dəhşət, yani dəhşət. Aksiyalarda nə deyim, bunu deyim də. Deyim, aksiyalarda iştirak eləyin. Aksiyalarımızda iştirak eləyin. 053-363-1002 Şahla xanım, mənə elə gəl ki, burada hamıya lazımsız siz. Nevroloqumuz, psixoloqumuz, nömrə bir. Psixoloqumuz, qalxın, Elmir bəy, bu nədir? Bu dəhşətdir yəni. Mən şoktayam, Siz niyə əl çaldınız? Siz niyə? Onların əl çalmağını gördünüz? Sanki yaxşı bir şey mi oldu? Qoşqədən, onlar sizin yanınızda 10 milyon qarşısında belə bu qızın üstünə düşürlərsə, görün, arxada necə edirlər. Elmir bəy, mənim səsim batdı. Bəy, inanırsınız, mənim səsim hal-hazırda batıbdır, zorla danışıram. Bir saniyə. Yaxşı vermir, nə eləməlisən? Bir saniyə, sakit. Yəni, mən sponsorlarımıza təşəkkür edəcəm. Ay, nevroloqumuz Jailə Qarayevaya təşəkkür edirəm. Qeyd edirəm ki, əziz tamaşaçılar, bütün nevroloji problemlərinizlə bağlı 053-363-1002 053-363-1002-yə müraciət edə bilərsiniz, zəng edə bilərsiniz. Həftənin 6 günü işləyirlər. Xüsusi sponsorumuz Medera Hospitalına təşəkkür edirəm. Tanınmış neyrocərrahımız Əl Osman Qədimbəyli buradadır və bütün əməliyyatlar növbədən kənardır. 055-296-66-68 Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm. Bütün genetik analizlər, ultrasəs müayinə, maqnit rezonans, tomografiya. Bax, bu kimi prosedurları istəyirsinizsə, Gəncədən Bakıya gəlməyin. Regionun ən böyük laboratoriyası və genetik klinikası Gəncədədir. 050-885-7007 əlaqə nömrəsidir. Uzman urologumuz, androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. Böyrəkdaşından əziyyət çəkənlər 055-694-4050-yə zəng edə bilərlər. Zoop həkimimiz Xəqani Həsənov 11 dekabr Qazaxda
Qarabağda, 12 dekabr Mingə çevirdi, 18 dekabr Xaçmaz, 24 dekabr Gəncədə olacaq. 050-603-81-82 əlaqə nömrəsidir. Sleepers uşaq bezlərinə təşəkkür edirəm. 12 saata qədər uşağınızın dərisi quru qalır və inanılmaz bir bezli keyfiyyətdə təkdir. Avropa nişanı var, biləsiniz. Bəhruz Səlimova cərrah transplant təşəkkür edirəm. Öd daşından əziyyət çəkirsinizsə, sonra əməliyyat edərəm deməyin. Xərçəng xəstəliyinə qədər aparıb çıxarır. 070-579-8833 əlaqə nömrəsidir. Mustella'ya, Müllersə təşəkkür edirəm. Hər ikisi uşaqlar üçün də həm də təbii, orqanik, hər dəri tipinə uyğun vanna, təmizlik, baxım üçün avokado tərkibli Mustella məhsullarını alın. Vəfa klinika təşəkkür edirəm. Dermatoloji və estetik klinikası olaraq düz 13 ildir fəaliyyət göstərir. Bütün növ dəri xəstəlikləri, dəri törəmələri, kök hüceyrə tətbiqi, saç tökülməsi, varikoz kimi xəstəliklərin müalicəsini həyata keçirir və estetik prosedurları da həyata keçirir, əziz xanımlar. 050-233-2360 050-233-2360 əlaqə nömrəsi və təbii ki, Aytən Sonsuz Mərkəzinə təşəkkür edirəm. Regionun ən böyük sonsuz mərkəzidir. Ginekoloji probleminiz var, gedə biləcəyiniz tək ün var. 10 il, 20 il, 30 il uşağınız olmursa dünyanı gəzməyin. Çünki dünyadan məhz Aytən xanımın yanına gəlirlər və minlərlə onun sayəsində ana oldu. 050-455-82-82 050-455-82-82 əlaqə nömrəsidir. Paltarım bugün özümə, öz qardırobuma istədim, bir elə bildim. Ay Allah, dəhşət. Mən şok yaşayıram. Şərəf! Ülviyə də buradadır. Gördüm. Hə, gördün mü? Amma atası gəlmədi. Bəlkə birinci gün gəlir. Xahiş gəlməsə... edirəm. Baxın, əsəblər sakitləşsin. Səbirlə. Mikrofonu götürsün. Boy, mən... Boy, boy, sizə qurban olum. Ay, ata. Mən də sizə qurban olum. Mən baş... də istəyəm. Mikrofonu yaxın tut. Ben sizə əlindir. Qurban olum. Mən nə bilim uşaq sizindir yoxsa kimindir? Mən nə bilim? Aa! Nə oldu? Dünənləri, dünən uşaq fikrətin oldu, bugün bunun oldu. Mən 2 saatdan sonra fikir dəyişirəm. Mən necə deyə bilərəm? Mən onu demirəm. Bax bu qadını burada həyat yoldaşına söz verdi. Getdi DNA-yə. O görüntüləri də verin Vüsal bəy. Görsün tamaşaçı ki, bizim əməkdaşımız ora qədər Gəncə İstanbul Genetik Klinikasının doktorları laboratoriyada onu gözlədilər genetik analiz üçün. Mən neyniyim? Dünyanın ən, bax, bir nömrəli, mən İngiltərəyə əvvəllər göndərirdim analizlər üçün. İndi bir nömrəli laboratoriyada onun analizi verilir, dəqiq, düzgün cavab Gəncə İstanbul Genetik Klinikasında. Mən neyniyim ki, o qız getməli? İndi mən 10 milyon Azərbaycan xalqının qarşısında başlayıram ki, Bəhəri baş mesaj göndərsinlər, nə qar, qız, uşaq onda qalsın yoxsa atasında, anada qalsın yoxsa atasında. Xoşqədən Baxş Əliyevanın Instagram hesabına daxil olun, yazın siz də öz fikirlərinizi, əziz tamaşaçılar, heç bilmirəm nə yazıbdılar. Amma yazırlar ki, Allah, İlhamə yazır ki, Allah o qızın üzün qar eləsin. Mən studiyaya zəng etdim, qoşmadılar. Sonra yazırlar... Valla Məriyəm, demək olar ki, böyük əksəriyyət sən əleyhinə yazır. Uşaq istəyən ana deyil, Sara yazır, uşaq ataya verilsin. Amma ataya verilmək üçün əlimdə bir sənət yoxdur ki, əlimdə bir sənət yoxdur ki, ona görə deyirəm də DNK analizinə getsin. Mən bu anaya valla axtarışlarım qalıb bu tərəfdə, ver görüm qızım. Qardaşını axtarırdın, düzdür mü? Harada axtarırdın, bir daha deyək. İvanovda. İvanovda. Neçə ildir qardaşını görmürsən? Elə 89-dan. 1989-dan. Bəli. Ailədə neçə uşaq idiniz? 7. 7. Bu 6-cı idi. Yaşayır mı o günləri? Yoxsa aranızdan gedənlər? Can, sənin göz yaşlarına qurban olun. Qardaş itirən bir bacı kimi deyə bilərəm ki, çox ağırdı bacı üçün qardaş itirmək. İkisi gedib. İkisi gedib. Bu itkin bir qardaşım. Thank you.
necə bir qardaşıydı Əşrəf, budur da, necə sən oxşuyur. Yaxşı idi, elə yaxşı olan idi. Əfqanistana gedib, orada sürüş deliyib. Sonra gəldi, getdi Moskviya ilə. Bilmirəm, niyə? Atam 89-da rəhmətə gedəndə bir səhər kağızları tapmışıq. Telegrama vurdum. Gəldi, gəldi. 89-da gəldi. Gəldi elə o gedən get. Niyə getdi? Bəlkə küsmüş. Yox, vallahi küsməmişdi. Dedik ki, get qardaş, evi yoxdur. Gedirsən get, amma sonra gələrsən. Dedi, yaxşı söz verdi, amma gəlmədi. Şahin, orada 86 yazılıb, amma xanım deyir 89-cu ildən gedib. Onu düzəltsinlər. Yox, o vaxtı getdi. Getdi, amma qayıtdı da 89-da bir dəfə, amma yenə də 1989-dan xəbər yoxdur. Anacan, bax, qoymur da, Məryəm kimilərinin taliyi qoymur ki, mən axtarışlarımla bağlı sizə məlumat verim. Mən Denisə deyim ki, Denis, 27 ildən sonra sənin üzünü görmədiyin valideynlərinlə bağlı xəbərim var. Mən bugün əslində Denislə başlayıb Denislə bitirəcəkdim. Mən bugün anacan sənə xəbərim var. Qardaşından. Əşrəfdən xəbər var. O Əşrəfdən ki. Nə deyim? Sağ gəlsin, salamat olsun. Sağ gəlsin deyirsən. Sağ gəlsin deyirsən. İki kardeşimi bitirmişim. Ne olar, qoyun mən həmişə bu axtarışları, yəni valla tamaşaçılar da bilsin ki, həqiqətən səni axtarıram mənim üçün o qədər önəmli bir projedir ki, səni axtarıram da, bax, mən belə talelərlə neçə gündür mən Məryəm məsələsini müzakirə edirəm. Mən 27 ildən 6 yaşında küçədən götürülərək aparılan Denisin həyatını yekunlaşdırmışıq. Nəzrin öz valideynlərinə, ikisi də bioloji valideynlərini axtarır və bu qadın uzaq, uzaq, uzaq məsafələrdən bizim axtarış qrupumuzun axtarışlarını deyə bilmirəm, Məryəm. Ona görə səndən xahiş edirəm. Deyirdin ki, Fəxrəddin kişi gəlib. Gəlsin, sirri açacağım. Gəlib də bu kişi, aç bu sirrini, ver bu uşaq məsələsini, bitir də. Bitir də, bitir. Valla, belə də, yəni, indi o xanıma xəbərim var, Denisə xəbərim var. Çox böyük axtarışlarımız yekunlaşıbdır. Əməkdaşlarımız bu dəqiqə Rusiyanın başqa bir bölgəsindən digər bir bölgəsinə gedirlər. Yəni bu cür işlər var, Məryəm, bu cür işlər var. Bax, bu qadın yazıq, bədbəxt bir qadındır. Xəstə bir uşağı ilə, ver mikrofonu ona. Xəstə bir uşağı ilə qalıbdır. O qapı sənin, bu qapı mənim gəzir. Hərə bir ümid verir, heç kəs onun əlindən tutmur. Söz verib başına min bir müsibətlər açırlar. Elə bilirsiniz, efirə gəlib çıxmaq asandır bir insan üçün. Xeyr, əzizlərim, bir insan... Bilirsiniz, xoş gələn. Dəyişək... Yəni, bir insan əgər gəlib efirə qədər çıxırsa, görün o nə qədər problemindən cana yığılıbdır ki, gəlib efirə. Efirə çıxmaq elə də asan məsələ deyil. Bilirsiniz bunu niyə bilir xoş qədəm? Ona görə bilir ki, mənim qardaşımın uşağı leykoz xəstəliyinə əziyyət çəkəndə imkansız, pulsuz, yenicə bu çadır şəhərciyindən çıxmış atam, atam, o atam ki, insanlara çörək verib, əl tutub zamanında, işi, gücü, vəzifəsi olan atam məcbur oldu onun üçün kimlərinsə qapısına getməyə. Ən son dedi ki, qızım, mən məcburam efirə çıxmağa. Hamımız dedik ki, ay ata, necə sən çıxasın, dost, tanış. Dedi ki, mən balam üçün çıxıram, nəvəm üçün çıxıram. Qoy kimsə gülsün mənə, sevinsin bu vəziyyətimlə. Amma mən məcburam. Yəni, məcburiyyət bu deməkdir, bu. Əgər bu insanlar bura qədər gəlirsə, lütfən onlara duyarlı yanaşın.
Düşünün, o kadın gelip oradan ora, buradan ora gitmeyi ne kadar ona, uşağının orada burada şeklinin olması, lütfen. Bilirsiniz, herkes bacardığı işle meşgul olsa dünya ne kadar güzel olur. Evet. Bunu bilmek lazım, herkes bacardığı işle. Lütfen, indi hanım. Vaxtımız çok azdır. Ben kısa olarak deyim ki, aslında bu kadın eyni zamanda uşağınızın muayene olunmalıdır. Muayene olunmalıdır uşağınız. Ona tibbi psikiyatrik ve tibbi psikoterapistik kıymet verilmelidir. Ondan sonra belki de bu uşağı dövlət müəssisəsinə yerleştirmek, orada müvafiq tibbi desteğe ihtiyacı olabilir olsun. Mütləq bu sırf hansısa bir psixoloji, belə deyim ki, korreksiya, psixoloji bir konsultasiya üçün deyil, sizin evladınızın vəziyyəti kifayət qədər ağırdır. Onu siz bilməlisiniz. Və çox büyük ehtimalən, yenə də mən sizə deyirəm ki, ola bilər ki, müayinənin nəticəsində sizin hər hansı bir dövlət müəssisəsinə müraciət eləməyiniz labid olar, qaçılmaz olar. Belirəyək, mən bu xanımı sizin bir psixoterapevt kimi, hamı bilir ki, Elmir Əkbər, yəni Azərbaycanın ən böyük bu sahədə bilgili insanlarından biridir. Xaricdə oxuyan bir insandır psixoterapevt, o baxacaq. Ondan sonra lazım olarsa, mən buna inanmıram, ama dövlət məsələlərinin birinə yerləşdirəcək. Hal-hazırda görüntüdə Məryəmin atasıdır, tərk elədi o, gedir artıq Məryəmdən imtina edibdi. Məryəmindən imtina etdi, hal-hazırda da görürsünüz görüntülərdə. Məryəm, mən dedim, indi sənin ürəyin ağrıyacaq, ata səndən imtina etdi. Mikrofonu götür. Mən ondan 2020-də imtina eləmişdim. Bana görmem istemirdim. Düzdür, benim yadımdadır. Bebeklar gelip dedi, beni bağışla. Dedi de, 2020'ci ile benim evimde... Meryem, sen artık lisansı verirsin, senin hiçbir cümlelerinde, fikirlerinde uygunluk gelmir. Düzünü danış. And olsun Allah, Allah'ın adını çekme. Üzür istedim ben ondan. Sen bilirsen niye, o yaxşı atadır. Hele sana az elədi. Şəxsən benim fikrimdir. Mənim fikrimdir ki, az elədi sənə. Amma onun bugünə gəlib düşməyində onu həm o atasının olmaz, da günahı bəy, var. 2 il bundan qabaq yoldaşı gəlin, qaynatası gəlin. 2 il bundan qabaq bu xanımın görüntülərində gözündə olan o ləkə var. Yəni da xəsarət ləkəsi. Bəli, bəli. Atası gəlmiş ki, götürüb aparıram səni. Əgər onu atası imtina eləmiş olsaydı, bu gün də gəlməzdi. Yaxşı, siz deyəndə mən razı. Yaxşı, onu bildik. O yalan danışır atam. Bəs dünənləri bu boyda cəmaata yalanı kim danışdı? DNK'ya gedirəm. Ha? Mən vermək istəmirəm DNK'ya. Ay, sən niyə vermək istəmirsən? Bir də üzr istəyirəm, Xoşqədəm xanım. Bilirsən niyə vermək istəyirəm? Bəli. Deyəcəm ama. Sən bilirsən uşaq bunun deyil. Amma istəyirsən ki sənətdə ata kimi bunu yazılsın. Ramil bəy, gəlin bir saniyə. Özləri bilir. Ramil bəy, mövzudan yenə yayınırıq. Fəxrəddin kişini tələb edirdi. Sirr açacıydı. Bəli, sirr açacıydı. Bax, ay Məryəm. Bəli, mənim bu neçə gündə gözlədiyim Fəxrəddin müəllim idi. Gəlib. Fəxrəddin bəy, nə sirrdi bu? Bilmirəm valla. Mən də sizin kimi bilmirəm nə sirrdi. Açsın, aşkar olunsun 10 milyon xalqa ki, bu ne demek istiyor, ne inemek istiyor, vallahi ne demek istiyor? Valla her bir kadının bədbəxtliyinin arkasında neçə-neçə kişinin imzası var. Atasının, kardeşinin, yoldaşının, oğlunun, qaynatasının. Ona vaxtında sahib çıxılsaydı, belki de bu hadiselerin heç biri olmazdı. Her şey sahibi siz oldunuz burada, deyilən qulağıma deyilən sözlerin. Mən yani, demirəm. Yani mən bircə şeyi deyim sizə, həqiqətən də Məryəmi mən təbii ki bir mənalı şəkildə hərəkətlərini qəbul etmirəm. Bəli, bir uşaq gətirilib, bir kişiyə verilib, başqa bir uşağı da ona, axır o kişi görüb onu saxlaya bilməyəcək, gətirib mənə ki, ver bunu sığınacağa. Məryəm, gənc qadınsan, bu qədər qadınlar oturub burada, sual versən uşağını necə saxlamışsan, biri deyəcək ki, küçə süpürərək, biri deyəcək çörək pişirərək, biri deyəcək ev təmizləyərək, hərəsi bir yerdə bala saxlayıblar, bala böyüdüblər, bir dəqiqə, qızım, sən o qadınların nəyindən artıqsan? Hə? Xoşqədəm qanım, baxın, çox qəşəng sual verdiniz. Filmlərə baxıb elə bilirsiniz ki, lüks həyat yaşamaq istəyirsiniz, hə? O lüks həyatlar, o filmlər hamısı boş şeylərdir. Lüks həyat yoxdur. İşləmədən heç nəyə nail ola bilməyəcəksiniz. Öz ayağınızın üstündə durmaq üçün zəhmət çəkməlisiniz. Əmək sərf edəməlisiniz. Hə, Xoşqədəmə bənzəmək istəyirsən, mənə?
Heç kim heç kimi oxşaya bilməz. Mən çox istəyərdim o şəkil olsaydı burada mənim oğlumla mənim şəkilimi. Burada var, gələndə çıxanda baxarsan orada vurubdular divara. Qəzet arxipaşın üzərində, qəzet kağızlarının üzərində 2 yaşlı oğlumu yatırtmışam. Bildin mi? Oğlumu yatırtmışam. Baxanım olmuyor, 2 yaşlı uşağımı qoymuşam. Qəzet kağızının üzərinə, yaxşı ki, Alim adında Yeni Müsavatın bir fotoğrafı çəkəndə ona çox acıqlanmışdım ki, niyə bunu çəkmisən? Allah ona rəhmət eləsin. Nə yaxşı ki, onu çəkibdir ki, bugünkü gün kimsə danışanda deyirəm, dayanır. Dayanır, ha, divarda indi bizim operatorlarımız göstərdilər. Çox sağ olun. Çox təşəkkür edirəm. Baba, bu şəkilə baxın. Bu, mənim övladım 2 yaşındadır. 3 belə deyək, 3 yaşına keçir. Görürsünüz necə bir ofisdə, amma bu ofisdəki mükafata baxın. 6 ay idi mənim qəzetim, 3 nöqtə qəzeti dərcinə, nəşrindən 6 ayında mən ilin debutant qəzeti mükafatını mənə verdilər. Yüksək tirajla satılan və yenilik edən bir qəzet. Onun da əsasını xoş qədəm qoymuşdu, amma bu cür. Ona görə qızım, elə bilmə ki, mən bugün geyinib, bəzənib, saçım, hər şey normal. Yox, onları zəhmətlə qazanmışam. Və bugün də bu operatoru da bilir, yuxarıda əyləşənlər də, bu televiziyada işləyənlər də, elə bilmə ki, hər şey burdan ibarətdir. Burada məni bəzəkli, paltar, hər şey normal. Amma burada kadr arxası var, zəhməti var. Niyə atmalsam uşağını? Niyə o kişi baxmalıdır? Niyə o kişi sənin uşağına baxmalıdır? Cavan qız, gənc qız. Sən de görək, Sedrik nədir? Xoş qədəm xanım, çox qəşəng bir sual verdiniz mənə. Hamı da sualı qəşəng verir. O kişi deyil. O insan, mənim arxam, mənim dayağım, balamı yemiyib yedizdirib, içmiyib içizdirib, gelmiyib geyizdirib. İndi bir deyirdin de ki. Həmin o zil. Bir dəqiqə. Yemiyib yedizdirib, atandan irəlidir misin? Bəli. Mənim atamdan irəlidir. Ay, xoş qədəm xanım. Ya, bilən, qoy görə fikirət nədir? Çox ay, Fuatan nəməyinə. Məlim, bir dənə bayaqdan ürəyim partlayır. Sizin bir kəlməniz bana çox yer elədi. Onu mən deyərim. Yəni, boğazıma bıçaq dirənsə də deyərim. Sən nəyə görə dedin ki, bu qızın bu vəziyyətdə olmağı onun qaynatası, qaynənəsi və yaxud da onun ata tərəfi. Yəni, ata tərəfini başa düşdük, haradansa nəyəsə götürdün. Mən tərəfdən sən nəyi bildin? Deyim, buyurun. Lap yaxşı. Buyurun. Tamam, bu qızın bəxti gətirməyib, çünki onun mən sizə deyim ki, o qədər də cəsarətli, zəkalı bir insan deyil. Amma bunun atadan da bəxti gətirməyib, anadan da bəxti. Heç olmasa sizdə ona sahib çıxsaydınız, heç olmasa siz ona qayğı göstərsəydiniz, xoş qədəm xanım, quş belə öz yuvasını tərk edib getmir. Əgər orada, niyə o yad kişidən? Gözəl müəllim. Niyə o yad kişidən? Gözəl müəllim. Ayağa baxıb, yad kişidən. Bir dəqiqə. Bax, o yad kişiyə. Bir dəqiqə, müəllim, bax, bu. Bu ayağını. Açma, ayağını açma. Bu ayağımla, bu topalı qılçamla, o bir balasını da, bunun özünü də mən qəbul elədim. Atama, anama da dedim ki, o uşaq imini yazılacaq mənim adıma, o uşaq mənim olmalıdır. Da bundan artıq mən, neyinə məliyim? Xanımları, bəzi xanımları, üzr istəyirəm bəzilərindən, bəzi xanımları qorumaq, ha? Etik. Yəni, çıxartmayın, bəyək olsun. Burada qəşək danışırsınız, şov göstərməyi bacarırsınız. Buna görə sizə 5. Mən şov verməyəm. Amma dediyinizin yüzlər olsun da. Mən bunun uşağını böyütmək üçün. Eləmiş olsaydınız, bu qadın burada olmaz idi. Mən o uşağını böyütmək üçün bu topal qılçamla çobanlığa getirdim. Bilib bilmədiyinizə danışmayın, xaric deyil. Sizin səhvinizin sübutu budur. Xaric deyil. Əgər siz ona dediyinizin yüzdə birini eləmiş olsaydınız. Yüzdə birini yox, yüzdə 99%-ni eləmişəm. Lübo yerdən də soruşa bilərsiniz. O qədər göründüyü qədər sadə və məzun xanım deyiləm. Yox, o sadə. Yəni, işin içini bilmədən, danışır kimisə, mənim atamanamı təhqir eləməyinizin yeri yoxdur. Məryəmin haqlı olduğunu, xoş qədəm xanım, heç kim demir. Hamımız bilirik ki, Məryəm səhvidir. Yaxşı, Məryəm səhvidir, heç olmasa da qədər yaxşı olardı. Aqqiyyət də yaxşı olmuyordu. Bir dəqiqə, uşağı götürtmüşüm. Bir dəqiqə, Elmir bəy, Elmir bəy. Deyirsiniz, Fikrət yaxşı olardı. Fikrət bundan artıq necə yaxşı olsun? Gəlibdi ki, gəl gedək görüm uşaq, atası mənəmsə. Bəli. Hətta ona DNA-yə getmədən də deyir atası mənəm. Neyinə məlidir? 2 dəqiqənin içində 50 yalan danışır bu.
Özür istəyirəm. Sizi kimi mən də insanla işləyirəm. Bu dünənləri DNA-ya buradan gedəndə, bəlkə də efirdə kimsə eşitdi. Mən eşitdim, mən eşitdim. Dedim, gəl, gedib, həqiqətən ora çıxıb DNA-yını versə, yəni DNK testini versə. Orası da dedim, təəccüblənmirəm. Nəyə görə? O bilir ki, o uşaq bu oğlanın deyil. Mən deyirəm onu. Mən sizə bir şey deyim. İndi sir deyəcək də, bir dəqiqə xahiş edirəm. Sirrini desin indi, görək sirri nədir. Mən, Fəxrəddin bəy, sir deyirdi də, gəlmisiniz. Bir dənə keçin bu tərəfə, səhər, mikrofonunuz var. Keçin, qızım. Bax, indi bu kişi sağ olsun, durub gəlib. Əvvəla mən bu kişiyə ona görə sağ ol deyirəm ki, bir yaşlı uşağı himayəsinə götürüb, o bir uşağı da qoymadı sənin ümidinə, gətirdi sənə axtarrama verdi ki, bunu sığınacağa qoy. Ona görə, ən azı buna görə bu kişini alqışlayıram. Ən azı buna görə. Bir saniyə. Atan sağ olsun ki, düz atan imtina eləmişdin o 2020-ci ildə. Tamaşaçıların çoxu bilmir, amma o hadisəni mən bilirəm. Getməsini də düzgün qarşılamıram. Sənin qalxıb atanın gözünün qabağında başqasına ata elan etməyini də haradasa başa düşmürəm. Amma qızım, bu kişi gəldi, sirrini aç, bu, hamı da izləyir bunu. Bax, fikirlərini yazırlar. Mənim Instagram səhifəmdə hamı fikrin yazır. Siz də hamı yazsın. İndi aç bunu, millət bilsin, biz də bilək. Görək, bu nə sirdir. Bəlkə belə, yəni nə bilmək, bilmirəm. Reklamdır, yaxşı, ayrılaq reklamı. Aç bu sirri, bax, bu kişi gəlib, sağ olsun, təşəkkür edirəm. Düzdür, mən onu, bəzi məqamlar var, o haqda danışmayacam, o barədə danışmayacam. Amma aç bu sirri, bu DNA-nı da gedək, verək, görək, bəlkə heç DNA-ya ehtiyacı olmayacaq Ramil bəy. Düzdür. Çox güman ki, elə də olacaq. Ay kişi, nə deyirsən? Heç özü də bilmir, nə deyəcəyimi. Mən bu daha şoxdayam. Şoxdasan? Bəli. Niyə? Ona görə ki, ata ikinci kərəm dalıcan gəldi, imtina didiqi ata. Gəldi bura, buradan qeyddi, çıxdı, getdi. Doğru mu elədi, səhv mi elədi? Yox, səhv atasındadır, onda da gün. Yəni, bir anlıq o atanın yerini özünüzü qoymadınız mı? Qoydum. Hə, necə oldu, ürəyin ağrılmadı mı? Ağrıyır. Doğma qız. Atadan imtina eləyir. Bəli. Ata qız. Mən həmişə deyirəm, yenə deyəcəm. Yox, indi deməyim onu. Baxın, mən sizə deyirəm. Əgər elə şeyləri mən açıqlasam burada, tam başqa şey, ona görə... Yəni, mən özüm o yerə qoymaram. Bir dənə söz deyim sizə. Yox, qoy görə sir nədir, qardaşım, mən sirri. Ay, Məryəm xanım, sən deyirsən ki, Pakizə xanım öz qardaşının balasına verərdi, gətirib verərdi. Sən niyə Pakizəsinə və yaxud da öz doğma bacın Səlfinaza dedin ki, uşağı götürtmüşəm? Nəyə görə? Səbəb nə idi? O səbəbin arxasında nə deyərmişdi? Səbəbin də deyərəm, problem yoxdur. Çünki sənin bibin mənə o səlahiyyəti verdi ki, uşağı git götüzdür, Fikrət kimi adam atalığa layiq deyil. İndi o insan, Ayana, gəl bura. O uşağı eləyər mi? Yəni, bu sirr var idi, düzdür. Sənin danışmağı mənə icazə vermirdi. Bildim, ay sağ ol. Gəl, bir dəqiqə, Fikrət, Məryəm, mən DNA-nı istəyirəm sənin. Bir dəqiqə, DNK-ya gedirsən, get, getmirsən, o uşaq bu qadına veriləcək. Gəl, gedək, mən uşağı sənə verməyəcəyəm aparasan. Ya DNK-ya gedəcəksən, ya da bu qadın özü ilə o uşağı götürəcək. Sənin kimi bir anada uşaq qalmamalıdır. Səni axtarıram verilişinin xüsusi sponsoru Medera Hospital. Sponsorları: uzman uroloq Bəxtiyar Hüseynov, nevropatoloq Jalya Qarayeva, doktor Bəhruz Səlimov, Slippers uşaq bezi, zob həkimi Xəqani Həsənov, Gəncə İstanbul Genetiks Klinikası, Mollers, Mustella, Vəfa Klinik Dermatologiya və Estetik Mərkəz və Aytən Sonsuzluq Mərkəzinin sponsorluğu ilə Səni axtarıram-a baxdınız.